hansı ailede bir polis varsa onların her birinin bayramı, günü mübarek olsun. Taxaq ki Sayqa xanım qəşəng görünsün. Zaten qəşəng. Zaten qəşəngdi, daha da parıldasın. Bugün istəyirəm yaxa sancağın tikməsini öyrədim. Belə bir butta tikəcəyik. Balıq zəhərlənmələri, dönər zəhərlənmələri ən çox artır. Çimərliyə gedəndə nələri yemək olar, nələri olmaz? Bunu qida mütəxəssisi Ülvi bəy açıqlayır. Mən müğənni kimi uşaqlardan fəaliyyət göstərirdim. İstənilən məclisdə muğam da oxuyuram, estrada da oxuyuram, milli musiqi də oxuyuram. Ən bahalı skripkanız neçədir? Valla, mənim üçün əsas ifa eləməkdir. Skripkan deyir, bir o qədər də vacibdir. Skripkan demirlər, götür. Skripkan demirlər, mən deyir, rolü ki, götür gəl. Çox oxuyan var. Deyərdim, hətta ağzı olanlar oxuyur. Yəni, sənəti bilən də, bilməyən də oxuyur. Ac qalmağı üstün tutaram, çöldə nə gəldi yeməkdənsə. Bir insanı görmədən, sən bu qədər dərsə örgənərsən, desəm mən yalancıyam. Kişilərdə minus görəndə əsəbləşirəm. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və geçsin yenə də oradan nəsə alsın, yisin? İstehsala buraxılan tarixindən və bitiş tarixindən diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asan. Hər vaxtınız xeyr olsun, sabahlarınız xeyirliyə açılsın. Beləliklə, səhər dəmi başladı. Xeyirli sabahlar, hörmətli tamaşaçılar. Fəris İlyas və Sayqa Cahidlə bərabər Kanal S-in efirində səhər dəmində yepyeni bir günə başladıq. Odur ki, televizorunuzun səsini qaldırın, bütün yatanları oyadın, süfrələrinizi düzün, çayınızı dəmliyin və başlayın bizə baxmağa. Çünki bugün də hər zaman olduğu kimi müxtəlif sahələrdən rəngarəng, maraqlı qonaqları bir araya toplamışıq və düşünürəm ki, sizə xoş olacaq söhbətlərlə, musiqilərlə, məlumatlarla çox gözəl bir günə başlanıcı olacaq. Bəli, bugün çox vacib günlərdən biridir. Bugün 2 iyuldur. Deyəcəksiniz ki, nə olsun ki, sabah da 3 olacaq da. Amma elə deyil. Bugün o qədər bir vacib günlərdən biridir ki, bugün polis günüdür, polislərin peşə bayramıdır. Biz rahat-rahat dincələndə, yatanda, yaşayanda onlar bizim keşiyimizdədir. Onlar bizi qoruyurlar. Mənim polisim məni qoruyur deyirik. Bəli, bütün polislərimizi ürəkdən bugün münasibəti ilə, peşə bayramınız münasibəti ilə təbrik edirik. Allah həmişə canınızı sağlam eləsin və həmişə işinizin başında olasınız. Və əlbəttə ki, ölkəmiz sülh, əminamanlıq içində olsun, xalqımız mehriban, firavan yaşasın və həqiqətən də polislərimiz, Azərbaycan polisi xalqın keşiyyəsində, və dara düşdüyümüz zaman ilk təbii ki, yardım üçün aradığımız... Biz hara eləyirik? 102. Bəli, ünvan ilə ilişki olur. 102. Bugün polislər günüdür və bütün polislər hər birinizin bayramı mübarək. Təbrik edirik. Bu mahnıda yol polislərindən söhbət gedir, amma biz ümumən Azərbaycan polisi günü münasibətilə bütün polisləri təbrik edirik və davam edirik əziz tamaşaçılarımız. Söz verdiyim kimi, daha doğrusu bayaq qeyd etdiyim kimi, bugün də müxtəlif sahələrdən olan maraqlı insanları bir araya toplamışıq. Amma onlardan öncə, bugün axı dedik, bugün polislərin günüdür. Necə ola bilər ki, biz səhər dəmi olaraq onlara gözəl bir ifamızına təbrik etməyək. İndi mən oxuya bilmirəm, amma oxuyanımız var da. Yaxşı, gəlsin, bütün polislərimiz üçün yepyeni mahnımı səsləndirmək istəyirəm. Sənə dəliyəm səslənir. Bəli, sizə dəliyik. Sevdi sesini, o beni.
Menele gelir ki en güzel mahnılardan biriydi bizim polislerimize. Öyle bir aile yoktur ki veya da bir neçe aileden biri mütlak formada orada poliste çalışan bir nefer olmasın. Ve öyle her yerde bizim keşiğimizde tabii ki ilk olarak bizim polisler durur. Ve böyle diye de hakikaten de sözün esir mənasında bizim polis bizi koruyor. Və bu gözəl gündə də bugün nə mahnılar olacaqsa hamısı sizin üçündür. Elə bax bizim də ətrafımızda olan dostlarımız, ailələr, kimdə, hansı ailədə bir polis varsa onların hər birinin bayramı günü mübarək olsun. Bəli, bir daha təbrik edirik və davam edirik. Əziz tamaşaçılarımız, odur ki, bəli, diqqətiniz bizdə olsun. Çünki bugün də çox istedadlı, əl işlərinə sahib olan bir xanım bizim studiyamızda qonaq olacaq və gördüyünüz kimi onun artıq istifadə elədiyi o alətlər... Qayçısına bax! Burada da, aa, qayçıdır bu. Qayçıdır, bəli. Nə qəşən qayçıdır bu qədər? Yəni, qayçı itməsin. Qayçın özündən böyükdür, yanında. Hə də, itməsin. Tapılsın. Bəli. O açarların üstündə iri hansısa bir dənə şeylər asılları ki itməsin. Aha. Deməli burada mən görürəm nəsə elə bil bəzək əşyaları deyəsən hazırlanacaq. Hə? Bu necə açılır görürsən? Bir-bir. Hə, bir-bir açılır. Bəli. Görsən ki. Sırğalar üçün halqalar. Halqalar. Və bu o deməkdir ki, hətta burada da qaşlardır onlar. Bəli. Yox, keçirmələr, qaşlar. Hə, qaşlar. Amma bütün bunlar kimə aiddir? Kə
kimə aiddir? Deməli, Səhər Dəmi proqramı bizim bu layihəyə başlayanda ilk mən müraciət elədiyim, tanıdığım, bildiyim təbii ki, dostlarımıza, bu işlərlə məşğul olan, bu gözəl sənətlə məşğul olan insanlara müraciət elədim. Və həmin vaxtda elə onlardan biri Təhminə xanım idi və dedim, Təhminə xanım, biz bir layihəyə başlamışıq. Burada mənim belə bir istəyim var, sevgim var. İstəyirəm bunları həyata keçirdək. Və Təhminə də böyük məmnuniyyətlə bu mənim çağırışıma cavab verdi, gəldi. Amma sonradan dərslər, uşaq, baş qarışdı, Təhminə xanım gələ bilmədi. Amma nəhayət ki, bugün Təhminə xanım bizim studiyamızdadır. Gəl. Təhminə xanım, sabahınız xeyir olsun. Xoş gəlmiş. Təhminə xanımın artıq Sayqa xanım üçün gətirdiyi hədiyəni mən eşələdim, qurtdaladım. Doğrudan. Hədiyədir də bu. Hə, bilir, butadan xoşum gəlir. Nə gözəldir bu, çox gözəldir. Gəlin, bunu elə verilişimiz başlar-başlamaz taxaq ki, Sayqa xanım. Bunu elə bir dənə bunu taxaq, yoxsa ikisi də taxaq? Olar, buyurun o zaman. Hə. Taxaq ki, Sayqa xanım qəşən görünsün. Zatən qəşən. Zatən qəşəndir, daha da parıldasın. Hə, yakışıqlı bir tərəf müqabilim var, onun yanında parıldayım. Bəli. Hə? Öz parıltım kifayət etmir, elə mi? Öz parıltım da kifayət edir. Biri var ki, bəzəkli parıltı olsun, biri var ki, sadəcə parıltı olsun. Sən özü sevirsən axı belə aksesuarlar. Hə, butanı mən çox sevirəm. Və bu buta hər birimizə uğur gətirsin. Çünki buta alovdur, buta bizim simvolumuzdur, buta bizim həyatımızdır. Bu olacaq görsən bilə evə? Olacaq. Mənə bax hələ. Rənglərə bax, nə qəşən seçim. Nə gözəl rənglərdir. Nə gözəl daşlardır bunlar. Sayqan daşları azıydı axı. Hə, bu daha da gözəl rəng qatacaq. Bax hələ. Ay, nə gözəldir bu. Aha, bu da belə. Çox gözəldir. Burada hansı daşlardan istifadə olunur? Bu, sitrindir. Bəli, həmən tanıdım. Sitrindir, əqiq, malaxit, bu çəhrayı əqiq. Aydaşı. Qızılqum, aydaşı, bu tərəfdə də var. Bu, qızılqumdur. Bəli, o da qızılqum. Bu, firuzə. Firuzə. Tamam. Xeyirli olsun. Çox qəşəyindir, həqiqətən. Bəli. Yeciniz bol olsun. Bu da əqiq. Bəli, o da əqiq, çəhrayı əqiq. Gözəl. Buyurun, əyləşin, xoş gəlmişsiniz. Çox sağ olun. Var mı nələrsə gətirməli olduğunuz? Gəlin, gətirək o zaman. Çox gözəldir. Sitrin daşından, bax, sırqalar, mirvaridən sırqalar. Bax, hər dəfə deyirəm bunu, studiyamıza müxtəlif xanımlar gəlir əlişi olan və həqiqətən də hər birinin özünə məxsus fərqliliyi olur. Hamısı daşlarla işləyir əslində, hamısı bu elementlərdən istifadə edir onları hazırlamaq üçün. Amma gözəlcə fərqlidir. Hər birinin özünə məxsus fərqliyi var. Bax, bu vaxtı kimi heç mən görməmişdim ki, daşlar bu formada olsun, sırğaları belə hazırlasınlar. Məsələn, qolbaq bu cür formada. Görün, necə maraqlıdır. Hansı? Bu? Hə. Aa, bu da butadır, hə. Görürsən, necə qəşəkdir. Bu qolbaqla hansı daşlardan istifadə olunur? Əqiq, təbii. Bu əqiqdir, təbii mirvaridir. Bunlar da qaralma qızıl sörtüklüdür. Bəs bunlar? Əqiq, bunlar hər biri əqiq, bunlar təbii mirvari. Çox qəşəngdir. Və burada isə demək olar ki, bugünün ən gözəl broşu deyək. Bu, broş deyək də. Baxın, xarı bülbül. Görün, nə gözəldir. Çox gözəldir. Əllərinə sağlıq. Çox sağ olun. Burada hər birində əlinizin zəhməti var, gözünüzün nuru var. Bu əqiq daşıdır, cilalanmamış. Bu əqiqdir, cilalanmamış. Çox gözəldir. Çox maraqlıdır. Və bunu artıq siz daşları hazır alıb, bunun üzərində öz övqümüzə uyğun birləşdiririk. Bunu necə bəs salırsınız ki, içinə bunu? O hazırdır. O hazır, bunlar hazır olur. Hazır olur. Daşlardan bir yerdə satırıq. Bəli. Hə, ondan nə istəsən düzəldə bilərsən. Çox maraqlıdır. Bugün istəyirəm yaxasancağın tikməsini öyrədim, belə bir butta tikəcəyik. Balıq zəhərlənmələri, dönər zəhərlənmələri,
ən çox artır. Çimərliyə gedəndə nələri yemək olar, nələri olmaz? Bunu qida mütəxəssisi Ülvi bəy açıqlayır. Mən müğənni kimi uşaqlıqdan fəaliyyət göstərirdim. İstənilən məclisdə muğam da oxuyuram, estrada da oxuyuram, milli musiqi də oxuyuram. Ən bahalı skripkanız neçədir? Valla, mənim üçün əsas ifa eləməkdir. Skripkanın dəyəri bir o qədər də vacibdir. Skripkanı demirlər, mən dilə rolü ki, götür gəl. Çox oxuyan var. Deyərdim, hətta ağzı olanlar oxuyur. Yəni, sənəti bilən də, bilməyən də oxuyur. Ac qalmağı üstün tutaram, çöldə nə gəldi yeməkdənsə. Bir insanı görmədən, sən bu qədər dərsə örgənərsən, desəm mən yalancıyam. Kişilərdə minus görəndə əsəbləşirəm. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və geçsin yenə də oradan nəsə alsın isə? İstehsala buraxılan tarixindən və bitiş tarixindən diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asan. Bugün nə hazırlanacaq, nə olacaq, onu bir dənə deyərdiniz. Bugün istəyirəm yaxa sancağın tikməsini öyrədim, belə bir buta tikəcəyim. Aha, demək buta necə hazırlanırsa, o qaşlı butalar onu öyrədəcəksiniz. Nə gözəl. Bu qaşlı butaları, deməli, mənimlə gəlir ki, öncə bu keçədir bu. Keçədir, bu keçənin üzərində çəkirsiniz. Yox, mikrofona deyil. Çəkirik. Öncə, bax, beləcə bunun üzərində qələmlə çəkilir. Ondan sonra isə... Güləbətinlə haşiyə alınır. Güləbətinlə, yəni bu materialdan, güləbətinlə onun kənarları yığılır. O kənarları yığılandan sonra, bax, belə metrə ilə satılan qaşlar var. Bu qaşlarla da onun ətrafı başlayır yığılmağa və demək olar ki, sonra əlavə daşlar, rənginə görə, formasına görə əlavə şey. Demək ki, bu günləri buta düzəldəcəyik. Bəli. Və salam. Və bunun üçün də haradan başlayırıq? Bax, suyu, bu nə idi belə? Kleyin üstündə oturmuşdum. Bax, bu indi hal-hazırda artıq sən onu qələmlə çəkmirsən. Və güləbətinlə artıq onun ətrafını yığmağa başlayacaqsan. Burada tikmədən daha çox istifadə olunur, yoxsa kleydən? Ən çox tikmədən. Bu nə idi? Ən çox tikmədən. O yaxa borusundur, həm də güzgüdür. Güzgü. Qarmədən. Manaxlı. Bəli. Başqa? Bu inci çiçəyidir. Ay Allah, buna bax. O like-ed. Bəli, mən də sənə like-etdim ifanı. 7-də oğulu ləqəmdir. Like-edin. Aha. Yıqışdı. Like-edin. Bəli. Və deməli, ən çox tikmədən. Ən çox tikmədən ilə də istifadə olunur. Çünki hər bir hava şəraitində biz pencək giyinirik, yağışa, hava şəraitində uyğun olaraq tikməliyik ki, kley atmasın. Digər kley iləsə, qopa bilər. Ona görə də tikirik. Bəli. Daha etibarlı olsun deyək. Ən çox satılan nə olur? Ən çox satılan təbii daşlar. Bir də mən keçən verişdə gətirmişdim, bu dəfə gətirmədim. Köpük kolyələrim. Onlar çox satılır mənim səhifəmdə. Aydındır. Və amma bu təbii daşlarla olan sırqalar mı daha çox satılır, yoxsa qolbağlar? Hər ikisi. Yəni, tələbat nəyədir? Ən çox qolbağa, sırqaya, hər ikisinə. Mən də elə gəlir ki, qolbaq daha çox olur. Çox adam sifətinə uyğun tapa bilmir sırqaları. Ona görə də ən rahat qolbağı seçilir. Məncə də ən gözəl qolbağdır. Mən də daha çox sevdiyim, məsələn, qolbağlardır. Hər dəfə də demək olar ki, o qolbağları sevə-sevə mən istifadə edirəm. Çünki mən onların enerjisini hiss edirəm. Bəli, inanıram. İnanıram ki, hiss edirəm. Deməli belə, başlayırıq biz nədən? Birinci iğnəmizə saplayırıq. Aha. Və bunu mən bir dənə siz saplayana qədər şey eləyim. Və artıq keçənin üzərində... Bax, bu boyda olacaq bizim... Eynisinin yaxanızdakı formada. Eynən mənim yaxamdakı formada olacaq. Və artıq bu keçənin üzərində qələmlə çəkilib. Qalır ki, bircə, belə deyək, öncə kənarlarını güləbətinlə artıq tikilməyin. Tamam? Buyurun,
mən sizə mane olmuyum. Tamam. O zaman siz öz işinizi görməyə davam edin. Biz isə növbəti qonağımızı artıq qarşılayaq və onunla bərabər də söhbətlərimizə başlayaq. Düzgün. Bəli. Qidalanma. Bəli, biz hər verilişimizdə, hər proqramımızda, sizinlə hər görüşdə daha çox yer ayırdığımız, yer verdiyimiz qida mütəxəssislərdir. Bunu biz nədən eləyirik? Çünki yay vaxtıdır. Ola bilər ki, kimsə hansısa proqramımızı eşitməyə bilər, baxmaya bilər və onlar, məsələn, birinə baxmayanda, digərinə baxanda xəbəri olsun ki, qidalanmağımıza fikir verməliyik. Nə alırıq? Reklama fikir veririkmi? Reklama əslində nə qədər fikir verməli? O reklam dedikdə, yəni onun üzərindəki bağlamadır, üzərindəki o gəl-gəl o məqamlarıdır. Amma içərisi necədir? Bax, bu önəm daşıyır. Bəli, bunu isə qonağımızla bərabər müzakirə edərək, ondan soruşaraq öyrənə bilərik. Düzgün qidalanma üzrə mütəxəssis Ülvi bəy bizimlə bərabərdir. Mən istəyərdim ki, onu qarşılayım. Ülvi bəy. Sabahınız xeyir olsun. Necəsiz? Teşekkürler. Hoş geldiniz. Xeyir olsun. Salam Ülvi bəy. Necəsiz? Yaxşıyam siz. Buyurun, keçin. Buyurun, əyləşin. Mən də stulumu biraz yaxın çəkim. Sizə daha yaxın əyləşim. Sabahınız bir daha xeyirli olsun. Vaxtınız xeyir olsun. Bu qidalarla əlaqədar biz danışırıq, doymaq bilmirik. Nədən? Çünki hər dəfə hansısa biz belə deyək də məlumatları verməyə çalışırıq. Son zamanlar, yəni son ötən aydan, bugün artıq iyulun ikisidir, bugün polislər günüdür. Amma buna baxmayaraq, hər dəfə nə gün olur olsun, nə bayram olur olsun, biz qidadan danışmalıyıq. Yayda ən çox zəhərlənmələr nədən olur? Bu arada 2 yıl polislər günüdür. Buradan polislərimizi təbrik edirəm. Onların bayramlarıdır. Bəli, yay aylarında ən çox istidən dolayı, keçən də bu mövzulara toxunmuşdum, balıq zəhərlənmələri, dönər zəhərlənmələri ən çox artır. Bir də bunun əlavə yanına qarpız zəhərlənməsi də əlavə eləyək. Qarpız zəhərlənməsi hər zaman daima ehtimal ola bilən zəhərlənmələrdir. Ona görə biraz bunlara diqqət etmək lazımdır, zəhərlənməmək üçün. Baxın, yaydırsa, demək artıq dəniz mövsümünün vaxtıdır. Dənizə getdiyimiz zaman istirahat eləmək üçün çox zaman oradan heç nə, bir də görürsünüz, sifariş verən də olur, verməyən də olur. Amma çox zaman özləri ilə götürürlər ərzaqlarını. Artıq səhər-səhər dururlar, nələrsə hazırlayırlar, aparırlar. Nə aparmaq olar, nə aparmaq olmaz? Çünki günün altında qalacaq. Birinci dənizə getdiyimizdə, çantamızda hər zaman ən önəmlisi suyumuz əksik olmamalıdır, maye olaraq. Su önəmlidir. İkincisi, sandviç və ət məhsulları, toyuq məhsulları olmamalıdır. Ən çox maye qəbul etməliyik. Çünki niyə? Günəş işıqlarına məruz qaldığımız üçün bədənimizdə olan su itkisi yaşayırıq. Və biz dənizə girdiyimiz zaman, hərəkət etdiyimiz zaman, efor sərf etdiyimiz zaman bədənimizdə su itkisi yaşanır. Ona görə ən çox maye içmək lazımdır. Gündəlik 2 litrə yarım, 1.5 litrə su içdiyimizə baxmayaraq, dənizdə 2.5, hətta daha çox içə bilirsə, daha çox maye içməliyik. Kalpasadır, orada məsələn bəzən dəniz kənarında peraşki pişirib, oradakı satılır. Yəni, bunu almamaq lazımdır. Yağlı qidalar yeməmək lazımdır. Çünki onları yediyimiz zaman, dənizə girdiyimiz zaman həm ürək tox olduğumuz üçün, ürəkdən bir basınç suyun içində olduğumuz üçün həm də hərəkət edə bilmirik. Və dənizdən çıxdığımız zaman, bir-iki şezlonglara üstünü yatdığımız zaman həm soyuq olur, həm üşüdürük, həm xəstələnirik və nə olur, o anda mədəmizdə ağır olur, isəl olur. Ona görə dənizə getdiyimizdə qidalanmamaq. Yəni, daha çox meyvə... Amma at qalmaq da olmasa? Bəli, amma meyvə, tərəvəz, yəni necə deyim, belə gilasdır, almadır, banandır. Ən çox qarpız aparırlar. Çünki niyə qarpız su olduğu üçün 95% suya sahibdir. Qarpız sərin olduğu üçün dənizdən çıxdığı zaman qarpız onları sərinlətdirir deyə. Amma günün altında qaldığı zamanda içərisində bəzi reaksiyalar da gedir. Orada ilə bir qıcqırma, orada ilə bir qarpız köpük-köpük olur. Onda da yeyilməməsi lazımdır. Kəsdikdən sonra
onu istehlak etmək lazımdır. İstehlak etmədiyimiz zaman, qarpız qaldığı zaman orada dediyim əlamətlər baş verir. Və bundan əlavə, məsələn, yeməklər apardığı zaman eyni zamanda qazlı sular da götürülür ora. Bu qazlı sular nə dərəcədə ziyanlıdır? Mən açıqcası qazlı suları məsləhət görmürəm. Çünki içində karbondioksid, çox yüksək miqdarda karbondioksid basırlar. Və o içdiyimiz qazlı içkilər hamısı rəng boyalardır. Boyalar olduğu üçün, bir də karbondioksid olduğu üçün içində məsləhət görmürəm. Mənim... Qazlı içkilər qalsın bir qırağı. Qazlı olması ilə yanaşı üstündə də bir energetik Bəli, hələ mən ora gəlib çatmamışam. O artıq 2 qat, 3 qat, 4 qat necə zərərli olur? Birincisi, enerji içkilər, alkolik içkilər dənizə girməmək lazımdır. Çünki niyə? İçdiyimiz zaman orada həm fiziologiya olaraq qan basıncı, orada olan döngü sürətlənir, ürək döyüntüsü artır, o anda huşunu itirib boğula bilərsən. Ona görə alkoli içkilərlə dənizə girmək lazım deyil və enerjidən onsuz da mən yenə məsləhət görmürəm. Onlar hamısı zərərlidir. Kafein... Bildi ki, o energetik içkilər və bəzi qazlı içkilər, biri var şüşə qabda olsun, biri var da ki, plastik və dəmir materialdan olan qablarda. Yenə şüşəni başa düşmək olar ki, biraz isinə bilər, elə deyilmi? Amma görün, nə qədər o günəş şüası birbaşa onun üzərinə düşür, plastik və bir də energetik içkilərin materialı və bir də o dəmir qablar. Bunlar məyə elə gəlir ki, birbaşa zəhərlənmədir. Zəhərlənmənin əlavə də orada hissi ilə günəş işıqlarına məruz qaldığı üçün orada bir reaksiya gedir. Düzdür, ölümlə nəticələnmirsən, amma yenə də o istiləndikcə, oradakı olan poliesterlər olsun və metal içindəki olan o laklanmış olan bölgələr vardır. Məsələn, o maya keçir. Düzdür, yenə sərhansı bir reaksiya, güclü bir reaksiya keçmir, amma yenə də zərərlidir yəni. Hər hansı bir zəhərlənmə, hər hansı bir ölüm təşkil eləmir, amma yenə də kimyasallaşır yəni. O orqanizmdə hansı bir başqa fəsadlara gətirib çıxardır. Və ilərləyən vaxtda fəsadlara gəlib çıxa bilər. Məsələn, ola bilər ki, sən sifariş verirsən, gətirilir və həmən o zaman içməyə lazımdır soyuq-soyuq. Bəli, elə də edə bilərik. Bir də istəkan istəyirsiniz yanında, boşaldırsınız. Ən azından o birbaşa içdiyiniz zaman soyuq içdiniz, qutardı, dənizə girin. Saxlamanın anlamı yoxdur orada yəni. Enerji riskləri. Bir də dəniz qırağında, çimərliklərdə adətən qarğıdallar isti qaynadılmış. O mərgə heç bir ziyan olmamalıdır. Servis olunur. Onu məsələn... Ziyandır mı, yoxsa qəbul etmək olarmı? Çünki insanlar adətən təbii məhsuldur, faydalıdır deyə o qarğıdalını alır uşaqlara və s. özləri bərabər ailəyəcə yeyirlər. Məsələn, mən keçən il Bodrumda isti vaxtları dənizdə idim, qarğıdal yedim, iki dənə qarğıdal yedim və yatdım. Çünki gecə çox şiddətli bir ağrım oldu. Olardı, iki dənəsini yemirsən günün altında, özə Bodrum günün günəşinin altında. Bəli, ishal oldum, sonra xəstəxanalı oldum, güclü bir antibiotik, natrium xlor, qana işləndi, məddədən o yeməklər... İstirahətin burnundan bəli, gəldi. Bəli, istirahətin burnundan gəldi. Səhəlinsiniz mi o qarğıdaldan? Bəli, çünki niyə orada elə bir ki, əslində bəzən, məsələn, mənim ən azından fiziologiyam elədir, yəni başqasını deyəmərəm. Məsələn, mən qarğıdalı yeyim, dənizdə dincəliyim, o gecə mənim mədəm bitdi yəni. O anda mədə, ağrısı, ishal, bu kimi xəstəliyindən mərdə. Deməli, bu da nə iləsə orqanizmin qəbul edib etməməyindən asılıdır. Bəli, indi bədəndən görə bədənə görə dəyişir. Məsələn, mənim çox allergiyam var. Bəyaz unu olsun, balıq dərisi olsun. Hər kəsin fiziologiyası fərqlidir, yəni bəzilərinə düşür, bəzilərinə düşmür. Aydındır. Bənim həqiqətən də fərqlidir, amma ümumilikdə yeməsələr daha yaxşıdır. Çimərliyə gedəndə nələri yemək olar, nələri olmaz, bunu qida mütəxəssisi Ülvi bəy açıqlayır. Odur ki, mütləq şəkildə bütün bunları nəzərə alın, diqqətiniz bizdə olsun, qeyd edin, götürün əlinizə dəftər qələminizi ki, sonra unutmayasınız. Bax belə, əlbəttə... Əlavə eləmək istəyirəm. Çıçılara dənizə getdiyində mayədən əlavə 3 qaşıq prebiotik qatıq içinə böyürtkən ola bilər, yəni daha çox ahududu da ola bilər, Bakıda nə deyirlər bilmirəm, böyürtkən. Gilə meyvə də. Gilə meyvələr, yəni 10 dənə gilə meyvə və ağ çay.
dəmləyirik. Sonra bunları blenderdən keçiririk və içinə buz qoyuruq və şüşə qablarda doldururuq və dənizdə apardığımız zaman, bunu istehlak etdiyimiz zaman oradakı olan böyürtkən və ağ çay bədəndik olan istini və bədənimiz olan qan damar sistemimizi qoruyur. Ağ çay nədir? Ağ çay, əbii ki, qara çayın bir versiyonu, o daha keyfiyyətli, daha sağlam. Və marketlərdə görsək, belə ağ çayları var. Valla, mən bilmirəm ağ çay nədir. Ən yaxşı hər halda doğa götürməkdir. İsti olanda qaynadığı içmiş olursan, soyuq olanda sərin doğa. Mən müğənni kimi uşaqlıqdan fəaliyyət göstərirdim. İstənilən məclisdə muğam da oxuyuram, estrada da oxuyuram, milli musiqi də oxuyuram. Ən bahalı skripkanız neçədir? Valla, mənim üçün əsas ifa eləməkdir. Skripkan deyir, bir o qədər də vacib deyil. Skripkan demirlər, götür. Skripkan demirlər, mən deyilər rolü ki, götür, gəl. Çox oxuyan var. Deyərdim, hətta ağzı olanlar oxuyur. Yəni, sənəti bilən də, bilməyən də oxuyur. Ac qalmağı üstün tutaram, çöldə nə gəldi yeməkdənsə. Bir insanı görmədən, sən bu qədər dərsə örgənərsən, desəm mən yalancıyam. Kişilərdə minus görəndə əsəbləşirəm. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və geçsin yenə də oradan nəsə alsın isə? İstehsala buraxılan tarixindən və bitiş tarixindən diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asan. Bizim bir qonağımız gəlib və onu dəvət eləməyin tam zamanıdır. Kimdir qonağımız? Qonağımız Rəsuldur, Rəsul Quliyev və gənc ifaçı və çox da gözəl səsə malik olan... Səbanınız xeyir olsun, Rəsul. Necəsiniz? Səbanınız xeyir olsun. Xoş gəldin, Rəsul. Hər birinizi salam deyirəm. Xoş gördük hər birinizi. Çox sağ olun. Siz necəsiniz? Təşəkkür edirəm. Biz əlaq. Bu günləri polislərimizin gün olduğuna görə istəyirəm ilk ifanı da... Onlar üçün. Mən də fürsətdən istifadə edərək bütün Azərbaycan Respublikasının Daxili İşlər Naziri əməkdaşlarının hər birini təbrik edirəm. Polislər günü münasibəti ilə öz polis dostlarımı da burada salamlarımı çatdırıram. Hər birini təbrik edirəm və bəli, polislərimiz üçün ifamız səslənsin, ifamız gəlsin. Tutduğumuz kəslər bizə dəyər vermədi Dayanıb qarşımızda göz gözə diz-dizə dəyər vermədi Ayları, illəri uğruna verdim, gör nələr etdim mən Çalışdım o qədər, bacarmadım, doya bilmədim ətrin Amma hər dəfə, hər dəfə aldandım Qəlbimdə onu sevdim mən Ona mən gündən günə bağlandım Ümid etdim onun da sevəcəyini Amma hər dəfə, hər dəfə Amma hər dəfə, hər dəfə aldandım Qəlbimdə onu sevdim mən Ona mən gündən günə bağlandım Ümid etdim onun da sevəcəyini Amma hər dəfə, hər dəfə aldandım
Buyur, hoş geldin Rəsul, buyur. Necəsən? Çox sağ olun, təşəkkür edirəm, yaxşıyam. Necə gedir? Həm də olsun. Və belə deyək, Rəsulla biz digər kanalların birində bir yarışmada tanış olmuşduq. Mən orada ekspert kimi iştirak edirdim. Həqiqətən də oradakı iştirakçılardan çox fərqlənirdin. Həm istər, istənilən bir manda, həm muğamda oxuyurdu, onu da oxuyurdu, nə deyirdi, bunu da eləyirdi, onu da eləyirdi ki, özünü göstərsin. Və hər dəfə də reklam arasında deyirdim ki, bildiyini göstər. Çünki bu sənin üçün bir fürsətdir. Bəli. Sənə efir verilir və az zaman da deyil, 3 saatlik bir efirdir. Və hər kəs özünü necə göstərdi? Səsi olmayan, sonra belə deyək, bir də gördün ki, elə ifaçılar vardı ki, heç çox şeydən xəbərlər yox idi. Həqiqətən, yəni burada olduğum üçün demirəm, Sayqa xanım efir vaxtı mənə çox dəstək oldu. Təşəkkür edirəm. Bəli, orada bir neçə nəfər vardı ki, mən onlara hətta mən deyirdim ki, o mənim favoritim. Favorilərim vardı orada. Bir də elə mən idim. Hə, lap birinci mən sizi seçmişdim. Bəli, bəli, bəli. Və bir də digər bir rəsul var idi ki, o rəsul da qazilərimizdən idi. Qazimizdir. Mən buradan salamlayıram rəsulu. Bir dəfə oldum bu proqramda. İnşallah növbəti dəfə, bir dəfə də mən çalışacağım ki, dəvət eləyim. Hal-hazırda çox zaman o Naxçıvanda olur, buralara gəlmir. Amma buradan səslənirəm ki, Rəsul, Bakıya gələn kimi həmən əlaqə saxla. Mən səni yenidən dəvət eləyim proqramımıza. Çünki nə gözəl ki, mən Kanal S-in rəhbərliyinə təşəkkür bildirirəm də. İstər Rəşad müəllimə, Roza xanıma, çünki onlar gənc istedadlara imkan yaradırlar ki, onlar özlərini göstərsinlər. Çünki bugün var əməkdar artistlər, xalq artistlər, hər gün efirdə olanlar, amma gənclər, istedadlı gənclərə dəstək olmaq lazımdır. Dövr yenilər də, yeni gənclər, yeni nəsil gəlir. Onlar da öz istedadlarını göstərməlidir. Kimlə işləyirsən indi? Hansı bəstəkarla? Nə iş görürsən? Buradan dostum Səfər zaman salamlayıram. İnşallah yeni bir bəstəmiz olacaq bu yaxınlarda. Bəstəkarlardan bir tək dostum olduğu üçün ona müraciət etmişəm. Bir neçə bəstələrim də var, o da öz dostlarımdandır. Yəni tanımış bəstəkarlar deyil, amma ifaçılardır. Gözəl bəstələrimiz var, inşallah bu yay hər bir işığızı görəcək. Rəsul, ümumiyyətlə, müğənni kimi nə vaxtdan fəaliyyət göstərirsiniz? Açığı, mən müğənni kimi uşaqlardan fəaliyyət göstərirdim. Yaş keçid dövrünə qədər. Yaşım dəyişdikdən sonra musiqidən uzaqlaşdım. Bir növ motivasiyam öldü səs dəyişiləndən sonra. Bəyənmədi səsinizi? Yox, bəyənmə. Mənim səsimdə uşaq vaxtı böyük bir dəyişiklik oldu. Batdı mənim səsim. Bir növ batırdılar deyək. Mən Qarabağ bülbülüydüm. Rafiq Rüstəmovun Qarabağ bülbülü, Xanşus qadına muğam musiqi məktəbinin Qarabağ bülbüllərindən biri də mən idim. Oldu da bəzi hadisələr, bəzi nüanslar. Sonra soyudum, sonra isə sənətə yenidən qayıtdım. 2019-cu ildə model kimi fəaliyyətlə başladım. Sonra gördüm ki, yox, yenə öz sənətim, oxumaq. Yəni, çünki bu mənim qanımdadır, mən oxumağı yəni, sevərək oxuyuram, hiss edərək oxuyuram. Yenidən öz sənətimə qayıtdım. Yəni, uşaq yaşlarımla məşğul olum sənətim. Musiqi təhsili varmı? Musiqi təhsili mən 4 illik xanəndəli təhsil almışam. Daha sonra musiqi məktəbində. Bəli, kim olub müəlliminiz? Belə məşhurlardan da yoxsa? Baxşəy Hüseynov olub müəllimim, Anar Məmmədov olub. Məşhurlardan Feruz Məmmədovdan dərs almışam, Arif Babayevdən dərs almışam. Yəni, hər müəllimin qazanından biraz-biraz su içmişəm. Bəli, Qarabağ səslərini qoruyub saxlamağa çalışırsan. Əlbəttə ki, əlbəttə ki. Mütləq. Amma nədən geri dönüşdən sonra bilirsən ki, bugün xanəndələrə də çox geniş imkan yaradırlar, çox geniş yer verirlər. Nədən xanəndə olmaq istəmədin? Mən uşaq ikən xanəndəlikdə özümü sübut elədim. Respublikada da, ölkə üzrə də, Bakı üzrə də, uşaqlar arası bütün müsabiqələrin hər birində istənilən nəticələri əldə etdim. Səs dəyişildikdən sonra özü yeni səsimdə yeni estradanı kəşf elədim və estradanı daha uğurlu alındığımı bildim. İndi hal-hazırda istənilən məclisdə muğam da oxuyuram, estrada da oxuyuram, milli musiqi da oxuyuram. Yəni, muğamı bilmək çox gözəl bir şeydir. Mən müəllimlərimə buradan təşəkkür edirəm ki, həqiqətən də hər bir musiqinin təməli kökü muğamdır. Muğam bilən bir gənc istənilən bir şey oxumaq bacarır. Mən də hər zaman onun tərəfdarıyam ki, mütləq deyil ki, sən xanəndə olasan. Pop ifaçısı ya lap şanson ifaçısı ol,
caz ifaçısı ol. Amma muğamı bilmək gözəldir. Muğamı biləndən sonra, muğamın o rənglərini, o hər şeyi biləndən sonra sənin üçün daha rahatdır. Sən oxuma, ifa eləmə, amma öyrən. Bizim bugünkü gündə ifa etdiyimiz hər mahnı, hər bir ifa, hər bir mahnı muğamların üzərindədir. İstəyir bizim olmasın, Amerika cazı olsun, Bayat Şiraz üzərindədir. Yəni, hər bir şeyin kökü muğamda dayanır. Yəni, biz musiqiçilərə gedirik, bir mədəsi oxuyuruq. Misal üçün deyirik ki, Sibmol Bayat Şiraz oxumaq istəyirəm. Bilinir ki, bir mahnı Bayat Şiraz üzərindədir. Ya Seyci oxumaq istəyirik, Seyci üzərində, Şur oxumaq istəyirik, Şur üzərindədir. Ən çox da ki, papurlər ifa olmanda. Ən çox da, jüh olar. Papurlər ifa olmanda. Buradan ora keçmək üçün sən başqa, məsələn, Bayat Şirazdan Şura, Şurdan digərinə keçmirsən ki. Əlbəttə. Birinin üzərində gedirsən, hansısa məqamda ona yaxın ola biləcəyini ayaq verilən bir yerdə, muğamı, misal üçün Bayat Şiraz oxuyanda Seygaha toxunuram söz orada, avtomatik ücü keçirəm Seygaha. Ayaq verilən bir yerdə. Ücü keçirdim, zatən Bayat Şirazda Seygaha ayaq verirsə, mən avtomatik olaraq oradan Seygaha keçib Seygahla davam edirəm. Sonra Seygahdan bir boşluq ayaq tapan kimi Şura keçirəm. Muğam bilmək çox gözəl bir şeydir. Çox. Yəni musiqiçilərimizin bugünkü gündə deyərdim, çoxsu muğam bilmir. Mən onun üçün vurğuladım ki, müəllimlərimə təşəkkür edirəm ki, mən muğamı bilirəm. Yəni, bu hər bir oxuyanın, muğam oxuyanın, muğamı daha doğrusu bilən insan oxuyanlardan hər zaman 1-0 öndədir. Çünki muğamı bilir. Bu, böyük bir nəticədir. Və Rəsul, bugün sənin işlərin nə yerdədir? Yəni, tələbat varmı və yaxud da ki, o deyirlərə indi çox qəribə bir dənə söz var, partlayış bir şey gəldi və yaxud da ki, bomba kimi bir mahnı gəlir. Yəni, bunun axtarışındasan, yoxsa sadəcə sevdiyin bir mahnıları hazırlayırsan, deyirsən ki, əgər seviləcəksə, hər kəs tərəfindən sevilsin. Sevilməyəcəksə, önəm daşıyan odur ki, mən savadlı bir mahnı ifa elədim. Hansıdır? Mən belə deyərdim, həm kütlə üçün, həm özüm üçün, öz sevdiyim ifanı, mən sevərək onu ifa etsəm, insanları xoş çatdırsam, kütlə də onu sevəcək. İnşallah ki, fikrimdə var ki, yay aylarında bir mahnım olacaq. Payız aylarında isə o partlayış dediyimiz bir mahnı inşallah ki, sadəcə belə deyim ki, onun biraz məsrəfləri çox olduğu üçün istədiyim tərzdə, istədiyim formada buraxmaq üçün istər klip, istər aranjman, çəkilişlər falan bir balaca yüksək maddə tələb edir. Tələbata qaldıqda isə bir neçə məkanlarla çalışıram mən bugünkü gündə. Şükür Allaha. Mən indi yenidən sənə dönmək istəyirəm. Baxın, bir dənə zəhmət olmasa bu operatorumuz elə yaxşıca çəkəcək. Deməli, buyur əzizim. Biz burada dediyimiz kimi... Kənarını haşələdik. İndi içərisində doldurma prosesi gedir. Muncuqla da haşələyib, sonra qaşlarla bəzəyəcəyik. Bu qaşlarını, bu cür qaşlarını. Bunlar metrə ilə satılır, elə deyilmi? Və bunları sonra sən digər başqa nələrdəsə istifadə edirsən? Məsələn, bu cür... Sırqalarda, yoxsa bu cür broşlarda? Bunları həm broşlarda istifadə etmiyorlar, həm də sırqalarda. Demək olar ki, başlayıb da işin... Ən çətin hissəsi haşiyə almaqdır, içərisində doldurmaq asan. Və bunlar hamısı tikmə iləndir. Arxası da tikilir. Hər biri. Hər biri. Və belə deyək, nə qədər zaman alır? 2 gün alır. 2 günə? 2 günə alınır. Amma sənin üçün daha rahat bu tikmələrlə olan broşlardır, yoxsa sənin üçün daha rahat, məsələn, bax, bu cür gözəl bir, nə bilim, sırqalar, qolbaqlar yığmaqdır? Sırqa ilə qolbaqların işçiliyi çox azdır. Rahatdır, öz zövqünə uyğun yığır adam. Mən yığaram öz zövqümə uyğun, amma onun işçiliyi çox azdır. Amma broşdur, kolyələrdə olan işçiliyi çoxdur. Amma doğrudur, broşlar daha bahadır, elə deyilmi? Elə isə belə çıxır ki, bu aksesuarlar daşına görə qiyməti dəyişir. Bəli, daşlar baha olduğu üçün sırqaların da qiyməti biraz baha olur, təbii daşdan olanlar. Ən, məsələn, ucuz endirimdə olan, ən ucuz olan, məsələn, nə olur sizdə? Xırda sırqalar, bir də nap-nazi 5 manat olan qolbaqlar. Və ən bahalı olan məncə broşlar olur. Broşlar.
Və hər gün axşam TikTokda canlı açaraq sən işləyirsən və eyni zamanda canlı açaraq sən başa salırsan, danışırsan. Hər axşam bunu edirsən. Yorulmursan ki? Sevdiyi işdən adam yorulmur. Heç bu arada qeyd edeyim ki, mən proqramın əvvəlində dedim ki, bəs Təminə xanım başı qarışıb işlərə, uşaqlar, məktəb filan. Təminə xanım subaymış. Bəs onda başı nəyə qarışıbdı? Ona mı az sonra biləcəyik? Təminə xanım, bunu da soruşacağım. Tamam. Ən bahalı skripkanız neçədir? Valla, mənim üçün əsas ifa eləməkdir. Skripkanın dəyəri bir o qədər də vacibdir. Skripkanı demirlər, götür. Skripkanı demirlər, mən deyilər rolü ki, götür gəl. Çox oxuyan var. Deyərdim, hətta ağzı olanlar oxuyur. Yəni, sənəti bilən də, bilməyən də oxuyur. Ac qalmağı üstün tutaram, çöldə nə gəldi yeməkdənsə. Bir insanı görmədən, sən bu qədər dərsə örgənərsən, desəm mən yalancıyam. Kişilərdə minus görəndə əsəbləşirəm. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və geçsin yenə də oradan nəsə alsın, yisin? İstehsala buraxılan tarixindən və bitiş tarixindən diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asan. Bizim daha bir qonağımız var və təklif edirəm ki, növbəti qonağımızı təqdim edək, dəvət edək və onun da səsini dinləyək, performansını izləyək, sonra isə söhbət edək, baxa görə nə yenilikləri var. Aydan Cabbarlı bizimlə bərabərdir, çox istedadlı gənc həm skripka ifaçısıdır, həm müğənnidir. Həm də şov göstərir Aydın xanım. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Hanı kankilərimiz? Bura yer kanki üçün deyil də, ona görə. Hər vaxtınız xeyir, necəsiniz? Çox xoş oldu sizləri görmək. Biz də xoş olduk. Çox sağ olun. Bu günlər 2 yıl polislərimizin bayramıdır. Ürəkdən təbrik edirəm. Mən özüm də dövlətçisi olmuşam. 3 il xidmət eləmişəm və həlbəttə ki, yurfakı bitirdiyimə görə mənim üçün daha yaxındılar. Nə gözəl. Təbrik edirəm. O zaman təbrikinizi ilk ifanızla edin. Gəlin sizdən gözəl bir ifa dinləyək, sonra keçək söhbətimizə.
Teşekkürler. Hoş gördük Aydan. Çok teşekkür. Ben sizi hoş gördüm. Bala doğrudan hiç vakti görüşmürdü. Çok Bəli. Çok hoş oldu sizleri görmek. Teşekkür ederim. Çok sağ olun. Bu ifa çoktan ifası yoksa yeni ifalardandır? Yok, burada hamısı yeni ifalar olacak. Aha, eksklusif. Bəli, bəli. Hamısı yeni olacak. Aynen, güzel. Dayanmadan çalışırsınız öz üzerinizde. Yeni mahnılar, performanslar ve duetler bildiğim kadarıyla. Hem duet olacak, hem inşallah gelen verişlere trio da olacak. Yenilikler demek lazımdı. Ne güzel. Bak, evveler belə deyək də, bizdə ümumiyyətlə belə də instrumental olan çıxışlar ki var, bunlar çox zaman oğlanlardadır da. Məsələn, skripkada bizdə kimə deyirdilər də, məsələn, ta ki indi gənclərdən hələ əvvəlləri demirəm də. Ceyhun var idi. Ceyhun var idi. İndi, Səlim. İndi Səlim var. Yəni ki, Ramil var idi. Bunlar vardı da. İndi hal-hazırda bir də əsas Səlimdir. Və digər alətlərdə də yenə həmçinin. Ancaq demək olar ki, kişilər idi. Amma bugün artıq xanımlar gəlib. Məsələn, bizim bir neçə proqram bundan öncə gitarada ifa eləyən, həm ifa eləyir, həm də mahnı oxuyan xanım gəldi. Ondan sonra niyə elə skripkanın özündə? Hələ tarda Humay gəldi. Hə, skripkada 30 min nəsir... dollarlıq skripkası var. Hə, onu hədiyə eləyiblər. Aydan, sizin ən bahalı skripkanız neçədir? Vallahi mən üçün əsas ifa eləməkdir. Skripkanın dəyəri bir o qədər də vacib. Deyirəm, neçə skripkanız alıram. Var ümumiyyətlə? Bir elektron, üç klasik. Ha, məsələn, siz tanıyarsınız yəqin, Nəsrin idi. Nəsrin, əlbəttə ki, rəfiqəmizdə. Nəsrin, deməli, həm Filarmoniyadadır və eyni zamanda da o da proqramlara, şolar, o da hətta başlayıb ifaya və ifa mahnıları da var. Həqiqətən də, çünki mən özüm də onunla bir-iki layihəni mən eləmişəm ona və çox zövq aldım. Bəlkə mən skripkanı daha çox sevirəm deyə, mən həqiqətən çox böyük zövq alırdım ondan. Bu günlər artıq xanımlar daha çoxdular. Sola instrumentdə artıq başlayıblar çoxalmağa. Bu, əlbəttə ki, çox sevindirici haldır. Çünki mən istəyirəm ki, daha çox olsunlar. Çünki daha çox olduğu zaman sənətdə sağlam rəqabət daha geniş olur. Əlbəttə ki, amma mən bir deyim, 17 il bundan qabaq Cavanşir müəllimdən başlamışam çalışmağa. Onda skripka, Allah rəhmət eləsin, bəli, Cavanşir müəllim itkisi hələ də, yəni insan özünə gələ bilmir. Onda skripka heç ansambldə olanda sola vermək filan belə işləri yox idi və hər bir şeyin demək olar, hər çox şeyin şovunun başlanğıcını Cavanşir müəllim rəhmətli eləmişdi. İstəyir davul olsun, istəyir skripka olsun, istəyir duetlər olsun, hər şeyin başlanğıcı rəhmətli elədi, qoydu, getdi bizim üçün. O vaxtlar davul yox idi. Tək başına olmurdu. İlk davulu da Cavanşir müəllim gətirmişdi dəstək. 30 il bundan qabaq Həbib Qarabala. Ondan sonra ilk davulçu qız da bizdə oldu. Bizim dəstədə olmuşdu Arzu qızımız. Yəni, hər şey Cavanşir müəllimdən ilki oldu. Bax, sən amma ayrıldın sonra. Mən ayrılmamışdım, xeyr. Sona qədər? Sona qədər, bəli. Sadəcə olaraq, axır zamanlarda mən həm solo kariyeramdaydım, həm də Cavanşir müəllimdən çalışırdım. Nəyə görə deyirəm? Çünki mən bir dəfə Cavanşir müəllimə zəng elədim, bir neçə il bundan öncə. Dedim ki, oradakı bir xanım var, çox bəyənirəm. Onu efirə dəvət eləmək istəyirəm. Həm də bir məclis var, doğum günüdür. Çox istəyirlər ki, həmin xanım olsun. Dedi, yox. O mənə aiddir. Cavanşir müəllim qısqanırdı, qoymurdu eşirə. Dedim ki, efirə də gəlməyə xeyr. Gəlir isə birlikdə gəlir. Dedim, siz Firuzə xanımla gəlirsiniz, Aydanla, o qız, özü qızcığaz deyirdi. Mənə o qızcığazdan gəlirsiniz. Siz bir müəyyənləşdirir. İndi sizə anladım, niyə görə qoymurdu. Məni 12 il heç yerə qoymuyub. Nə efirə qoymuyub, nə hansısa bir şov proqrama, nə toya. Çünki qorxurdu. Bu sənət elə bir sənətdir ki, adamı yiyə də bilərlər. Ona görə o mənə tam püxtə. Sizi yemək olar. Onda uşaq idim də hələm. Hələm onda uşaq idim. İndi yox. İndi iki dəfə birdə yox artıq. O məni tam püxtələşdirəndən sonra dedi, indi sola gedə bilərsən. İndi mən sənə artıq etibar verirəm. Ümumiyyətlə, baxın, biz dedik az öncə, Sayqı xanım qeyd elədi ki, xanım solo instrumental ifaçıların sayı get-gedə artmalıdadır və bu çox gözəl bir
xüsusiyyətdir. Düzdür, indi biz müğənnilərdən bu sualı tez-tez soruşuruq, amma istəyərdim ki, siz də bir xanım instrumental ifaçısı kimi bu sənətdə olmaq, səhnədə, özdə bir var ki, məsələn, ansambl və orkestrla bərabər nə isə ifa eləyəsən, orada hər kəs bərabər belə deyək də partlara sahib olur. Amma solo sən çıxanda artıq bütün diqqət, nəzər, hər şey sizin üzərinizdə olur və xüsusən də siz bir qədər daha fərqli bir yol seçmişsiniz, çünki sadəcə ifa eləmirsiniz, həm də performans sərgiləyirsiniz və rəqs bu hələ də sənin mahnını da oxuyur, hə? Birazdan. Aha, birazdan bir ifa olacaq. Bəli. Hə, instrumentlər hamısı mahnı oxuyur. Bunun bir çətinliyini yaşayırsınızmı, məsələn, bir səhnə qadını olmaqla? Mən əksinə deyim, məndə, məsəl üçün, hansısa bir proqrama çıxmayanda xəstə olun belə, mənə yıxsınlar ki, filan gün, bu günləri toy var. Həmin saniyə xəstəliyim unuduram. Pul qazanırsan, niyə də yox? Tək pula görə yox. Səhnə hissəsini demirəm mən əslində. Səhnədən kənar olaraq, səhnədən düşəndən sonra məsələn, çünki istərsiniz kişilərin diqqəti olur və s. maralı çox olur. Daha çox mən qadınlarla publikanı eləyirəm. Mən daha çox mahnı repertuarım, həm də ki, ifalarım daha çox qadınlarla, xanımlarla olur. Kişilərlə işim yoxdur. Aydan, qeyd elədin ki, uzun illərdə onda balaca bir qızcığaz idin, başlamışdım. Bu çox gözəl görünürdü. Amma mənə elə gəlir ki, yavaş-yavaş o ayağındakıları soyunmağın da zamanı gəlib çatır. Çıxartmışam artıq. Yəni, düzdür, belə deyim, çox adam qınadı mən saytlarda ki, ay, qardaş mahnısını oxuyur toyda dircək rolik üzərində. Onu da qeyd edək ki... Nə olur, rolik üzərində qardaş olmur. Yəni, mən toya dəvət edən insan yığır ki, filan gün boşsuz, Məbləğini danışdıq, deyirəm, bəli, zəhmət olmasa roliki götürün, gəlin. Mənə bir adam deyilir ki, hansı mahnı oxuyacaqsan orada. Skripqan demirlər, götürün. Skripqan demirlər, mənə deyilər roliki götür, gəl. Mən də necə, mənim pulum buradan çıxır, mənə heç kim gəlib pul vermir ki. Bəs siz bura gələn kimi mən də sizin roliki soruşduğunda görmədim. Ay, özünüz gördünüz. Bu burada hara qədər gedəcək, operatorların yanına qədər. Ona görə mən bir... Nazım, yer işin rolikdən bəsdir də, rolikdən olmağı bəs Özünü sübutdur, canlı sübut. Amma ki, bunun hansı bir anda artıq dayanmağı... Mən artıq istəyirəm dayanmaq. Amma ki, yəni, efirlərə çalışdığım qədər... Amma siz performansımızın möhürünü roliklə vurdunuz. Artıq yaşdı, amma deyil axı, çox getdi. Nə olsun, elə gəlir, nə olsun yaşlısı, biz elə bilirik, eyni yaşlı qalmışsınız. Səhniyə gələndə başını bağladı, onunla bir fərqlilik yaratdı, gəldi. Bu günləri Tünzala Ağayeva nəinki saçını açıb, hətta qiymində belə dəyişikliyi var. Nə olar? Zaman-zaman çox şey dəyişilir. Əlbəttə. Bir dənə rolik nədir ki? İncəsənət qurban tələb edir, əzizlərim. Rəsul, ki, incəsənət qurban tələb edir. Rəsul, nələri qurban verməyə hazırsan incəsənətdə? Bir balaza fərqli sual oldu. Yəni, mən incəsənət qurban tələb edir deyəndə, mən qurban veriləsi bir şeyim yoxdur. Yəni, mənim səsim var, sənətim var, şükür Allaha. Niyə əsəblərimi qurban vermirsən də? O, heç, o tarımar olur. Açıqı belə bir söz deyim, bugünkü gündəmimizdə çox oxuyan var. Deyərdim, hətta ağzı olanlar oxuyur. Yəni, sənəti bilən də, bilməyən də oxuyur. İndi heç kimi qarşıma olmazdı, hər öz yolunu tutub gedir. Öz yolda, öz işidə, özü bilər, mahnı oxuyur. Allah xeyrin versin, uğurları bol olsun. Biz sadəcə qırağdan baxırıq və seyir edirik. İncəsənət qurban tələb eləyir deyəndə sən oldun. Deyəm, mən oldum. Mənim qurban verməyə ehtiyacım yoxdur deyəndə. Qurban, mən verdiyimi vermişəm də. Hə, indi incəsənət qurbanı tələb eləyir, yoxsa eləmir? Mənə bu sağlam. İncəsənət qurban tələb edir kişilər üçün yox, xanımlar üçün eləyir. Xeyr, əzizim, mən razı deyiləm sizinlə. Çünki bu dəqiqə kişilər qadınlara, nə bilim, kölgədə qoyublar. Tam razı. O, belə deyək də. Var, elə kişilər də var, amma mən öz adımdan, öz yönümdə gördüyüm kişilərdən danışdım da. Yəni, öz yönümdə gördüyüm kişilər biz qurban vermirik. Amma yəni, sənət üçün qurban veriləsi saatlar ola bilər, əziyyətlər ola bilər, studiyalarda səhərə qədər atsuz qalıb mahnının aqibəti necə olacaq? Bunlar bizim üçün sənətdə qurban verdiklərimizdir. Səhnələrdə aldığımı Bəli, vermişim. Niyə əsəbləşib ki, Rəsul, danış görək? Nəyə əsəbləşib bir dənə? Mən niyə danışıram? Hər şeyi mən danışıram, sonra mən oluram qalma qalçı və yaxud da mən oluram. Onun əsəbləri əgər gedibsə, onun əsəbləri gedib də, hər halda özü daha yaxşı danışmalıdır. Mən elə gəlir ki, yoxsa mən nə deyə bilərəm? Mən bildiyim məlumatı tamaşaçılarımızdan, yəni siz tamaşaçılardan gizlədə bilmərəm.
mən informasiyanı verəm, məlumatı verəm. Yerdə qalan şey. Əsəbləşdirib səni. Denən görək. Vallahi bu gün belə sakitəm, əsəbləşəcək bir durum da yoxdur. Bu gün ümumiyyətlə çalışdığım qədər sakitəm, sakit olmağa yön verirəm. Sakit olmağa da çalışıram. O dediyin həmin müsabiqədə əsəblərini itirir. O həmin müsabiqədə sən bir görək. O müsabiqədə yəni biz əsəb də bir sözdür. Yəni gözləmədiyimiz hər şeyləri orada gördük. Ağlımızın ucundan keçməyən bir misal var. Ağlımızın ucundan keçməyən elə keçdi. Yəni hər şeyi yaşadığı, dostu da gördük, tanışı da gördük, dostluğu da gördük, yalanı da gördük, düzü də gördük, mübarizə apardıq. Əlbəttə ki, çox əsəblər gərgin oldu, ürəklər də sıxıldı. Çox şeylər, Sayğı xanım haqlıdır, çox şeylər. Canlı şahidi oldu da Sayğı xanım. Bizim yaşadıqlarımızı o kənardan bizdən daha yaxşı görüb, yəni bilib ki, biz nələr yaşamışıq. Amma hər halda, məsələn, biraz bundan öncə Aydan dedi ki, hə, mən də oxuyuram, suluğum var, oxuyuram. Səncə, Rəsul, suluq kifayət edirmi oxumağa? Suluq deməyək də, indi musiqi duyumu deyək. Musiqi duyumu. Suluq zaten musiqi duyumudur. Yəni suluq olan insan musiqinin əsas təməli tembir gözəl olmalıdır və ikinci oxuyanların ən böyük və şərti ritmdir. Ritmsiz, yəni müğənnilərimiz bu günə çoxluq təşkil edir. Yəni aranjmanla oxumağa açığı deyəkdə nə var, hamı getsin deyə. Türkiyədə o günlər TikTokda baxıram, bir video çıxdı qarşıma. Elə bir studiyada aranjman edir ki, səs olmayan bir adamın səsini... Çox populyarlaşıb o insan. Hə, baxdım ki, bu necə olur da. Yəni, mən dedim ki, Allah, Azərbaycana gəlib çıxmasın. Millizmlərə kimi hamısını düzəldir. Çox dəqiqliyim, mən deyirəm ki, Azərbaycana gəlib çıxmasın. Yoxsa o yanları sayı artacaq. Yoxsa onun qiyməti çox yüksəkdir, hər adam gelib onu işlətdirə bilməz. Ac qalmağı üstün tutaram çöldə nə gəldi yeməkdənsə. Bir insanı görmədən sən bu qədər dərsə örgənərsən desəm mən yalancıyam. Kişilərdə minus görəndə əsəbləşirəm. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və getsin yenə də oradan nəsə alsın isim? İstehsala buraxılan tarixindən və bitiş tarixinə diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asan. Dəfnətdin bu eşqi sən diri-diri Unutdun məni Mənə ağlar qoydu zalım intizar Yerlərdə, göylərdə edir ahusar Ürək əzablardan olubdur bezar Qələm göz yaşıyla bircə söz yazar Unutdun Bəxt ulduzum söndü, dünyam qaraldı Unutdum, qəlbimdə susmayan bir səs ucaldı Unutdum Dəyişdin Son payız ömrümü Yaza dəyişdin Müqəddəs andını Sözə dəyişdin Unutdun məni Mənə ağlar qoydu Zalım intisar Yerlərdə, göylərdə Edir ahusar
ürəyə zablardan olubdur bezər Qələm gözyaşıyla bircə söz yazar Unutdum, bəxt ulduzum söndü, dünyam qaraldı Unutdum, qəlbimdə susmayan bir səs ucaldı Unutdum Solub saraldım, unuttum Qəlbimdə susmayan bir səs ucaldı Unuttum, unuttum məni Bütün mahnını analiz elədiksən Sən mahnını ifa eləyə bizə eşitdin Əlbəttə ki Amma bəlkə səhv dedik nəyəsə? Yox, mahnının sevdiyinəsində bəli. Çünki mahnı həqiqətən də, bilmirəm, minustan çıxarılıbdır. Minustan deyil, sevdiyinəsi yaxşı olmayıbdır. Özüm də fərqindəyim bunun. Sadəcə olaraq, material olaraq dedim olsun da. Çünki mən adətən açıq deyim, Sayqa xan, mən bütün efirlərdə canlı oxuyuram. Canlı oxuyursan, bilirəm. Yəni, fonograma... Amma hər halda mən... Təbii ki, üzümü, belə deyək də, səs rejissorlarına, studiyalarda çalışan insanlara tutub deyirəm ki, kimsə məni dinləyirsə, əsasən onlar gecə yarıya qədər, gecə səhərə qədər çalışırlar, səhərlərsə biz proqrama çıxanda onlar yatırlar, amma kimsə təsadüfən oyaqdırsa, onlara demək istəyirəm ki, həqiqətən də müğənnilər sizə müraciət edir, müğənnilərin bir çox məqamları sizdən asılıdır. Müğənninin çox gözəl səsi ola bilər, siz onu elə vəziyyətə sala bilərsiniz ki, hamı ondan qaça bilər. Və yaxud da müğənninin elə bərbat səsi ola bilər ki, siz onu elə gözəl düzəldə bilərsiniz ki, hər kəs deyə bilər ki, bu hardaymış indiyə qədər, belə bir gözəl səs mi olur, belə gözəl istedad mı olur? Yəni, ona görə də çox xərc edirəm. Baxın, mahnı gözəl, səs gözəl. Amma orada, indi biz bilirik də, Svidiniya və yaxud da ki, master məsələsi var da, onlarda nəyəsə problem var. Ona görə də, nə olar, gənclərə, biz axı dəstək olduğumuz kimi, gənclərə siz də dəstək olun. İnanın ki, bugün onlar ola bilər ki, nəyəsə keçərlər, nəyəsə dillənməzlər, utanarlar, çünki yeni başlayırlar. Amma gözləyin ki, o bir balaca popülər olsun, hələ bir balaca da tanınsın. Ondan sonra sizin qapınızı belə tanımayacaqlar ki, zamanında sizə ehtiyac olduğu anda siz onların mahnılarını pis vəziyyətdə qoymuşsunuz. İnciməsin məndən heç kim. Pis vəziyyətdə qoymuşsunuz deyəndə ki, kimə müraciət olunubsa, o da əlindən gələni eləyib də. Yəni, təşəkkərə müraciət eləmək lazımdır ki, düzgün şəkildə yıxsın mahnını təhvil versin. Sən niyə cəmatın üstünə? O, indi bacardığını eləyib verib. Xoşuna gəlmir, yaxşı yer dilətdir. Nə bilirsən, bəlkə elə yaxşı yer dilib, sadəcə olaraq yola veriblər. Yaxşı yerdə yola vermir heç kim. Sən yola verərsən, apardığın verilişi. Mən yox. Söhbət ondan gedir. Profesional insan yola vermir. Hə, deməli, qeyri-peşəkarın yanına gedir. Yəqin ki, xayiş edib ki, bir dənə bunu belə həll edir. Səs yazma açığı aranjman deyir, bu səs yazmadır. Sadəcə olaraq səs yazmanın Svidiniyasın yuxulu olubdur, bilmirəm nədir. Yəni, mən lazım material olaraq lazım idi, təcil lazım idi. Yəni, sonra heç mən də üstünə düşmədim. Çünki açığı mən bir daha vurğuluyuram. Mən bütün məclislərdə, bütün efirlərdə canlı oxuyuram. Aha, indi mən bunu sənə tənqid edəcəm. Nəyə görə? Çünki sən müğənnisən, artıq peşəkar, yəni illərdir ki, söylürsən ki, ifaçılıqla məşğulsan, mən canlı oxuyuram deyib onu əlinə bayraq alıb, zapisiz Mümkün deyil. Yox, haqlısınız, amma bir söz deyim sizə. Sənin bir repertuarın olmalıdır. Əlbəttə ki, mütləq. YouTube-da sənin səs yazıların olmalıdır, dinləyici kütlərin olmalıdır. Bəli. Əgər heç olmasa klipə məbləq yoxdursa, ən azından... Düzdür, mən sizlə tamamilə razıyam. Yəni, müğənninin əlində materialları, minusları, plusları hamısı olmalıdır. Amma mən, yəni, binəy qədimdən, ta ki oxuyandan bu yana, Meydancır olmuşam, canlı oxumuşam və canlı oxumağa da üstünlüyü verirəm. Yox, bilirəm. Bugünkü gündə yenə deyirəm. Mən, misal üçün, yarım saatlik şov proqramlarda çıxış eləyirəm. Hər kəs fonogram oxuyur, amma mən canlı oxuyuram. Canlı oxuyuram deyəndə, yəni, bacarıram, oxuyuram. Yəni, mən səsimi qoruyuram, səsimi güvənirəm. Zatən canlının effektini fonogram verə bilməz. Əlbəttə ki. Yəni, mən oxuyanda indi açıq deyim də, indi onu oxuduğum
fonoqram idi. Heç mənim özümün ürəyimə yatmır ki, mən bunu oxudum. Yəni, yəni biz də məkanlara gedirik, məsələn, restoranda otururuq, Sayğı xanımla məsələn. Dinləyəndə, canlı ifa orada eşitəndə necə insan? İnşallah mən sizi bir gün dəvət eləyərəm. Mən səhnə aldığım məkanların birinə gələrsiniz. Yəni canlı performansı orada özünüz daha da gözəl şahid olarsınız. Yəni nələr oxuyuram. Biz zaten sənin ifandan şübhə eləmirik. Sadəcə biz istəyirik ki, sən efirdə çıxanda gözəl təqdimat olsun. Bilirəm, bilirəm. Onu demək istəmirəm. Demək istəyirəm ki, bu çox gözəldir canlı ifa etmək. Səsim var, dilim var, dilçəyim də var məsələsi. Bəli, oxuyuram. Amma müğənni üçün səz yazmalar önəmlidir. Onlara cover və yaxud da ki, klip çəkmək, nələrsə çəkmək, YouTube-da yerləşdirmək, özünü PR eləmək üçün bu mütləqdir. Əlbəttə. Bu lazımdır. Amma zamanlı. Mən indi bütün günahı səs yazanların üzərinə atmıram. Atmıram. Burada sizin də günahınız var. Var, var. Mənim siz, özüm məsuliyyətim də var. Əgər o pulu ödəyirsinizsə, siz onu tələb eləməlisiniz. Mən bunu alıramsa, bunun hər bir yerinə baxıb, bunu düzəldən, ustadan nəyinsə, nə rəngdə olmağını tələb edirəm. Əlbəttə. Çünki mən buna ödəniş eləyirəm axı. Mən də canlı orada, burada, siz deyirsiniz, hansı məkanlarda filan oxuyursunuz, canlı oxuyursunuz. Bu səs elədir ki, bu gün var, sabah olmaya bilər. İraq-ıraq. Ona görə nə qədər imkan var, onu qoruyub saxlamaq üçün mütləq səs yazmalar olmalıdır. İndi proqramımızdan çıxandan sonra birbaşa studiyaya. Amma ora getmək üçün bizə nə lazımdır? Avtomobil lazımdır. Avtomobil isə sürmək üçün ona yaxşı təlimçi lazımdır. Avtotəlimçi bir gözəl Humayımız var. Humay xanımı dəvət eləmək istəyirəm. Ondan Humay sonra xanım, sabahınız xeyir olsun. Necəsiz, xoş gəlmişsiniz, buyurun. Çox sağ olun. Salam, xoş gəldiniz Humay xanım. Belə burdan əyləşdik. Bu ara nədənsə hər gün biz avtotəlim və s. Bəli. İndi yenə təzədən o dünənki söhbətləri ürəyimi açım danışım Humay xanımla. Danışacağıq. Amma biraz başqa yaxşı formada. Bəli. Necəsiz? Yaxşı olasınız. Bəli. Və bu gün çox gözəl bir gündür. Bu gün də sizinlə qarşılaşmağımız da bəlkə də heç təsadüfi deyil. Çünki bu gün polislərimizin günüdür və siz də daha çox dövlət yol polisləri ilə çalışırsınız. Yoxsa onların belə saxla sözünə daha çox qulaq asırsınız, bilmirəm. Mən saxla sözünü çox eşitmirəm. Ay, nə gözəl. Amma qarşılaşanda da çox hörmətlə, çox sağ olsunlar. Yəni, gecə gündüz demədən yolların nizam-intizamına qulluq edirlər. Yəni, mən onları təbrik edirəm. Yəni, çətin işdir onların işi. Yəni, soyuqda, istidə bilmədən həmişə iş başındadırlar. Onları ürəkdən təbrik edirəm həmişə də. Bu yollarda nizam intizamı belə də saxlasınlar, bundan da yaxşı olsun. Baxın, biz artıq bir neçə proqramdır ki, ardı-ardına deməli, ən çox yer verdiyimiz avtotəlimlərdir. Çünki avtoqəzalarla tez-tez rastlaşırıq və yaxud da ki, naşı avtomobil sürənlərlə tez-tez qarşılaşırıq və bunlarla qarşılaşmamaq üçün daim təbliğat yeri haradır, televiziyadır. Biz bunu təbliğ edirik. Necə ki, hər an, hər neçə proqramda ardı-ardına biz qida mütəxəssislərini dəvət edirik. Nəyə görə? Çünki bugün yayda günün altında qalır və yaxud da ki, soyuducudan çıxarılır, bayırda saxlanır, sonra yenidən soyuducuya qoyulduğu zaman artıq öz keyfiyyətini itirir, zəhərlənməyi verə bilir və yaxud da hansısa parazitlərin, qurtların yaranmağına şərait yaradır orqanizmdə. Yəni, bir dəfəlik o pulu verib, bahalı və nə isə almaq və yaxud da onu aldığı alan kimi onu belə tüketmək və yaxud da ki, heç onu almamaq. Çünki zaten sən orada əgər hansısa bir problem yaşayacaqsansa, sən artıq həkimlərlə üzbə surət qalacaqsan. Az ye, təmiz ye. Bəli, az ye və təmiz ye. Çox qəşək sözdür. Və buna görə də biz daha çox kollektiv olaraq, bizim komanda qida və avtomobil təlimçilərinə daha çox yer verirlər. Bugün də yenə
Siz ikiniz, yəni avtotəlim və bizim qida mütəxəssisimiz buradadır. Elə ona görə biraz yaxın olan bir sualına müraciət eləmək istəyirəm ki, siz daha çox gününüzün yarıdan çoxunu avtomobildə keçirirsiniz. Qidalanmanızı necə rəiyyət eləyirsiniz? Rəiyyət eləyə bilirsinizmi? Ac qalmağı üstün tutaram, çöldə nə gəldi yeməkdənsə. Yəni buna daha çox, yəni o meyvə ilə, tərəvəzlə daha çox üstünlük verilir. Çünki yolda yəni nə yesən o ev yeməyini vermir. Zaten ona görə səhərdir, axşamdır evdə yeyilir. Əlbəttə ki atıştırmalıq. Yəni niyə bu gün marketlərdə yarı fabrikat yeməklər də olur? Yəni ayrı-ayrı mağazalar da var ki, orada hazırlanır. Eyni zamanda marketlərdə belə deyək, elə yeməklər var ki, siz onu üskan arxasında atıştıra bilərsiniz. Mən yeyə bilmirəm. Mən qəbul edə bilmirəm, biraz məndə yəni vurur, ürəyimi vurur deyim belə, yəni o mənada hər şeyi yeyə bilmirəm. Bəlkə heç risk eləmirsiniz? Yox, yoxlamışam. Aha. Yoxlamışam, amma o götürmür mədəm, götürmür deyək. Bax, gördünüz? Mədə götürmür. Bir insanı görmədən sən bu qədər dərsə öyrənərsən desəm mən yalancıyam. Kişilərdə minus görəndə hesablaşıram. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və getsin yenə də oradan nəsə alsın isin? İstehsala buraxılan tarixindən və bitiş tarixindən diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asan. Biz Elxanı dəvət eləmək istəyirik, çünki Aydanla gözəl bir duet var. Tamam? Bəli. Buyurun, əzizim. Elxanı qarşılayaq. Elxan! Ona da qeyd edir ki, Elxan bəyin... Gün uşağı kimi. Ey, gələcək! Elxan bəyin bugün ad günüdür həm də. Nə gözəl! Bəli, bəli. Sabahınız xeyir olsun, Elxan bəy. Necə xeyir olsun? Salam, salam. Elxan mənə necə tanış gəldi. Buyurun. Xoş gördük. Xeyir olsun sizinlə. Mən də deyirəm, mənə necə tanış gəldi bu Elxan? Hardan tanış gəldi? Hə. Sonra danışaq. Sonra danışaq. Bəli. Bugün eyni zamanda doğum gününüzdür. Doğum gününüzü təbrik edirik. Təbrik edirik. Bəli. Hanı bəs tortunuz? Xeyirli uğurlu olsun. Belə qeyd edirik. Siz doğum günü. Doğum günü yaşıyorsun, açıqı buradan sonra qeyd olunacaq. Belə də bağlamısınız. Buradan sonra gedə bilər bir yerdə. Elə bil ki, səhər-səhər açılan kimi birinci buradan başlamaq lazım idi. Çünki Aydan xanım mənə biraz gecədir. Nəysə, başlayın ey fayayı.
Teşekkürler. Teşekkürler. Gelin, eyleşin. Ha, hoş gördük. Necesiz? Çok sağ olun. Saygı Hanım, çok sağ olun. Moskva'dan ne vaxt gelmişsiniz? Moskva'dan ahırıncı defa geldiğim 10 gündür. Deyirəm, Moskva toyların sizden soruşmalı. Olmaz ki, bəs skripka olsa da bir falsı Moskva bir... Bu Aydan'la duet ne vaxtdan bəs? 10 gündür. Neyse başlamışıq biz de. Aydan'la Saygı Hanım çoxdan da tanıştığımız belə. Allah rəhmət eylesin Cavanşir Məmmədova. Cavanşir Estrada qrupunda tanıştığımız olubdu. Belə bu yaxınlarda da Rusiyadan gələndə görüşdü, belə bir söhbət yalandı ki, inşallah belə bir duet yaradaq. Əslində fikrimiz vardı 7 il bundan qabaq, başlamışdıq. Elə başlamışdıq ki, çıxdı getdi Moskvaya təzdən. O zaman göyək Cavanşir müəllim icazı verəcəkdiniz? İcazı verirdi. Verirdi. Artıq icazə, artıq məni puxtələşdirmişdi. Bəs deyirəm axı, məni 12 ildən sonra bıraxıb. Yox, icazə belədir ki, ancaq ansambl çərçivə, o ansambl qaraqı. Tam olaraq icazə verməzdi. Bəli. Çünki sən, mən bilirəm ki, çoxdan duet ortağı axtarışındaydın. Hətta Nəsrinlə də görüşmüşdün, onunla da duet ortaqlığı yaratmaq istəyirdin. Hətta proqramı belə qurmuşdunuz. Amma nədənsə alınmadı. Yəni ki, sənin ən böyük istəyin, yəni qarşıva qoyduğun plan bu idi ki, Azərbaycanda skripka duet yoxdur, bəy və xanım olaraq və sən bunu həyata keçirtmək istəyirdin. Ona görə mən xatırladım Nəsrini, bilməm, Nəsrindən başqa daha hansı skripka ifaçıları ilə görüşmüşdün. Mən Nəsrin şahidi olmuşam deyə ona görə deyirdim ki, nəsə sizdə orada alınmadı, mahnı seçimində problem yaşadınız, ondan sonra dedin ki, mən Moskvaya gedirəm, sonra o dedi, yox, mən hələ buradayam, çünki o başqa yerdə də çalışır deyə. Amma nə gözəl ki, deyəsən Aydanla alındı. Demək ki, planın bir hissəsi həyata keçdi. Çox sağ olun, Sayqa xanım, bir də qoydayım. Aydanla, birinci fikrim deyil Aydanla olubdu mənim. Onda Nəsrin yanına niyə getmişdir? Nəsrin yanına getməmişdim, sadəcə telefon zəngi sizinlə, əsas sizə gəlib çıxmaq idi məqsəd. Çünki bu işlərin... Mən gəldin, çıxdım. İşlər var, xəbərim yox imiş. Çünki bu işlərin... Sən bir məndən soruş, hə? Bu işlərdə başda siz deyanırsınız birinci, buradan gələk hələ. Anakonda. Amma mən onu bilirdim ki, bəyək siz vurguladınız, dediniz ki, alınmayacaqdır. Bəli, Allah Cavanşir müəllimə bir daha rəhmət eləsin, gözəl insan idi, gözəl rəhbər idi. Çünki Aydan nə qədər o ansambılda isə, yəni alına bilməzdi. Həlbəttə. Çünki ona görə də burada da bizə sərbəstlik lazımdır. O yüzdən Aydanla da inşallah, nə bilim, Moskva, xarici ölkələr. Həm də bizdə üçüncü adam da olacaq inşallah. Nə olacaq? Üçüncü adam da var, amma deməyək hələ ki kimdir, inşallah, inşallah. Yəni... Böyüdürük, dəstəni böyüdürük. Mən nə deyirəm ki, əsas odur ki, olsun. Ən əsası indi zarafat bir... Yox, Saygı xanımın fikri getdi, o bizi trio, yox, qəti yəni. Trio ni kim idi? Sən də sözlər var da. Amma nəysə alınmır, çıxar dama, çıxar. Hansı da, Nuragi? Ay, sağ ol, dedi. Sözü deyir, axıra kimi demirəz. Ailə triyosu var da, Nuragi. Ailə, onlar var da. Əkbərlə, mən 10 duet yoldaşı olmuşam. Yox, bizdə qətiyyən elə bir şey yoxdur. Yox, heç mənim yadıma düşmürdü. Yox, yadıma düşmürdü onlar. Sadəcə olaraq, belə deyə, biraz üçüncü var, dördüncü var, böyütmək. Yox, dördüncü yox, üçüncü var. Dördüncü yoxdur. Hələ ki yoxdur. Gözə bir hələ üçüncü təzə yaranıb, imkan verin. 10 gündür hələ cütlüyü yaranıb. Mən o zaman daha susma. Humay xanım, mən istəyərdim ki, sizlə biraz davam edeyim. Mikrofonu götürün zəhmət olmasa. Yalnız xanımlarla mı çalışırsınız, onlara təlim keçirsiniz, yoxsa bəylər də sizdən öyrənə bilərlər? Bəylər də öyrənə bilər. Yəni, burada bir problem yoxdur. Sükan arxasında yanımda oturan tələbə mənim üçün tələbədir, oturur. Mən bildiklərimi, yəni belə deyim, illərin təcrübəsini qısa zamanda ona bildiyim hər bir şeyi öyrətməyə çalışıram. Baxın, heç nə bilməyən, maşınla heç bir, yəni bu vaxta kimi sükan arxasında oturmayan bir şəxs gəldi, sizə müraciət elədi. Neçə müddətə tam rahat şəkildə o insan bunu öyrənib, artıq şəhərə çıxa bilər? Bu sual həmişə verilir. Zatən neçə dərsə öyrənərəm. Bir insanı görmədən, sən bu qədər dərsə öyrənərsən, desəm mən yalancıyam. Yəni dəyişir bu insandan insana. 100%. Onu desəm mən yalancıyam. Amma
çoxluq götürəndə çoxluq 10 dərsə yəni müəyyən bir səviyyəyə gəlmək olur ki, onlar artıq onun ardını özü, yəni yanında ən azından kimsə oturmaq şərti ilə kiminsə olması olur ki, tam sərbəst sürür tək. Elə adamlar var ki, məsələn elə xanımlar var, onlar yanında kimsə olanda daha rahat olur. Bir peşəkar avtotəlimçi kimi. Mən istəyərdim ki, sizin fikrinizi öyrənim. Xanımlara mı avtomobil sürməyi öyrətmək daha rahatdır, yoxsa bəylərə mi? Təbii ki, bəylər daha tez götürür. Yəni, bəylər doğuşdandılar. Yox, məsələn, mən onu demək istəyirəm. Mən ona razı deyiləm. Avtomobil sürməyi bilməyən insanlardan gəlir. Məsələn, mən də bilmirəm, sən də bilmirsən. Kim daha tez qavrayır? Amma kim tez daha qavrayır? Niyə tez daha qavrayır sualını verək? Niyə tez daha qavrayır sualını qoysam, daha düz olmazmı? Yəni, niyə oğlanlar daha tez qavrayır? Niyə oğlanlar tez qavrayır ki? Keçən dəfə də belə bir mövzu olmuşdu. Yəni, uşaqlar, oğlanlar gözünü açanda nəylə oynayır? Avtomobillə, maşınlarla. Artıq orada şüuraltı yaranır. Və oradan artıq o formalaşır zaten. Özünü daha rahat, daha əmin hiss eləyir. Yox, sadəcə orada stolun üstündə belə o manevr eləyir. Bəli. Və o beyin altında yatan bir şey yaranır orada. O bir gün tətbiq eləyəndə çox da rahat şəkildə o həmən uşaqlıqda dönəmində yaşadığı hər hansı nə bilim yumru bir şey götürüb güya ki maşın sürülmüş kimi biz görmüşük. Bəli. Yəni nə bilim bu formada çox şeylər. Düzdür. Məsələn siz özünüz də yollarda olursunuz. Yəni öz avtomobilinizi idarə edərkən artıq təlimdən çıxdıq biraz. Aha. Təlim birazdan qayıdacaq. Bir sürücü kimi. Özünüz bəli, sürücü kimi çıxırsınız. Yəqin ki tez-tez rastınıza çıxır. Sürücülərə mane olan digər sürücülər. Yəni, bəli. Uzaqdan baxanda da belə hiss olunur. 100%. Bu illərin təcrübəsinə əsasən daha çox kimlərdir o sürə bilməyənlər? Bunlar yaxşı nəsildirmi? Gənc nəsildirmi, xanımlardırmı, bəylərdirmi? Açığı belə götürək də, xanımlar indi başlayır da, yəni belə deyək ki, indi çoxluq var da. Xanımlarda mən elə bir şeylər görəndə, mən çox da əsəbləşmirəm yəni. Amma kişilərdə minus görəndə əsəbləşirəm. Yəni, bunu bilmirəm, onlar mənlə bilirəm ki, daha... Amma bəzən baxırsan ki, deyirsən, bu maşından xanım yəqin sürür, yaxınlaşırsan kişidir. Bəzən baxırsan, bu kişi sürür, görürsən xanım. Yəni, amma xanımlar daha təbii ki, müəyyən səviyyədə yəni, biraz zəif ola bilər. Çünki yeni başlayırlar. Uşaqlar, oğlanlar yəni, çox uşaqlıqdan başlayır bəli. Maşa sürməyə. Bəli, xanımlar nə edir? Ancaq belə cic-bicic şeylərlə. İndi... Sonradan artıq avtomobilə maraq biraz. Var. Amma bundan sonraki nəsil inanmıram cic-bicic belə, yəni zəif sürsün. Yəni, bundan sonra... Yox, zəif sürmək demədim. Yəni. Sadəcə uşaq vaxtından uşaq vaxtı biz nələrlə oynayırıq? Biz avtomobillə oynamırıq. Biz belə şeylərlə bəli, oynayırıq. Bəli, onu demək istəyirsiniz. Mövzunu oraya gətirmək istəyirsiniz. O başqa məsələ. Amma indi hər evdə əgər hansısa bir uşağın anası maşın sürürsə, orada artıq qız uşaqlarının beynində də bu formalaşacaq. Və bu artıq xanımların da daha gözəl şəkildə, yəni hətta xanımlar öyrənəndə bəylərdən daha səliqəli sürür. Mən sizinlə razıyam. Nəyə görə? Çünki gələcək nəsil belədir. Nəyə görə? Çünki əgər sənin körpə uşağın atanı deyil, ananı sükan arxasında daha tez görürsə, bu o deməkdir ki, artıq o özünü dərk edən kimi, mən də anam kimi avtomobil sürə bilərəm deyə, hər şeyi bacararam deyə, o da onun ardınca gedəcək. Bu demək, biz atalarımızı, babalarımızı görmüşdük, amma bizim uşaqlarımız bizi gördüyünə görə bu bir normal hala çevriləcək. Normal hala çevrilir, bəli. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və getsin yenə də oradan nəsə alsın isə? İstehsala buraxılan tarixindən və bitiş tarixinə diqqət etmək lazım. Bakıda maşın sürməklə park etməyin müqayisə eləsək, park etmək çox asan. Ülvi bəy, mənim sualım sizədir. Biz yayda fast foodlar daha çox istifadə olunur. Amma bundan zərər çəkənlər də yetərincə çox olur. Nədən? Fast food hər fəsildə yay, qış, payız fərq etməz. İstehlak etmək insan sağlamlığı orqanizmasında, yəni fiziologiyasında çox zərərə uğradır. Birincisi, bağımlı olursan. Çünki bağımlı o burgerə ya da hazır qıdaya bağımlı olmursan. İçindəki olan maddəyə bağımlı olursan. Onun içindəki olan maddə monosodium glutamat, çin tuzu olur. Bu çin tuzu yediyimiz zaman bizim tüpürcək
bezlerimizde. Uje onu tattığım için orada öğreşmiş yolu ve beyine çıkardır. Ve siz ona uje bağımlı olursunuz. Pazarlarda yani fast food olan gıdalar daha çok istihlak edilir. Ve insan fizyolojisinde yattaşlılık, balansızlık ortaya çıkardır. Ve onun yanında kartuşka firi istihlak edirik. Onlar da trans yağlarda, daha doğrusu trans yağlar demeyek de, yağlar defelerce isidildiği için uje yani o pişilen mahsul trans yağda pişirilip ve istihlakçı yani istihlak edir yani o gıdanı yani. Ben de bir şey anlamıyorum. Bu kadar yani hekimler, diyetologlar vesaire de yani herkes artık araştırıp bu sübuta uğramış bir şeydi ki yani bu zararlıydı da. Burada istifade olan yağlar zararlıydı. O kartof firlər zərərlidir, burgerlərin yəni xəmirlər, çörəkləri belə bunlar nədən hazırlanır və s. Bunlar dəfələrlə araşdırılıb və sübut olunub ki, aylarla qalıb. Sonra deyirlər ki, məsələn o şəbəkələr deyir ki, biz artıq dəyişdirmişik unumuzu başqa şeydən hazırlayırıq deyə, yəni belə qılıf geyindirirlər öz hərəkətlərinə. Bu zərərlidir. Necə ola bilər ki, bir insan bilə-bilə ki, bunlar bu qədər zərərdir və getsin yenə də oradan nəsə alsın, yesin. Biri var ki, sən onu ildə bir dəfə, iki dəfə belə ola bilər də gedəsən. Biri də var ki, sən öz uşağını demək olar hər həftə aparırsan, aparmadığın günlərdə oradan sifariş verirsən. Elə bil ki, valideyn uşağın öz qənimidir də. Bilə-bilə zəhər verir. Budur. Əslində uşaq ya da yetişkin fərq etməz. Əgər onu ürəyi istəyirsə, evdə hazırlasın. Evdə hazırlayan zaten ora getmir. Evdə hazırlayan ev yeməyini hazırlayıb yiyir. Yəni əgər zərərli deyirsinizsə yəni, amma yenə də bunu qəbul. Əgər restorana gedirsinizsə, normal restorana gedin, normal yemək sifariş verin, yeyin. Sadəcə onun fast food nədir? Əti deyil, yəni onun o köftəsi deyil. Onun xəmiri də yəni o çörəyi də zərərlidir. Çünki niyə orada yağı da zərərlidir. Gluten var, istərsiniz. Hətta onun çörəyini qoyublar bir müddət yoxlamaq çünki görək nə vaxt kiflənəcək, kiflənmir çörək. O qədər zərərlidir ki, bəli, hətta bakteriyalar, mikroblar belə yaxındır mı ki, yəni mən zəhərlənərəm. Və orada... Və o çörək qaldığı zaman da, dediyiniz kimi Fariz bəyin, o xarab olmur. Və oradakı olan çörək mədəaltı vəzində, orada insulin, yəni onu şey edə bilmir, yəni sindirə bilmir. İlərləyən vaxtda obezit olursan yəni, bu da insan sağlamlığında zərərlidir. Bəli, amma indi mən istəyirəm ki, Rəsul, bilirəm sənin bir başqa da tədbirin var, indi o sən tədbirə getməlisən. Amma o tədbirə gedənə qədər, sən nə qədər bizim qonağımızsan, biz bundan öncə, yəni proqramın hələ sən gələndə əvvəlində söhbət elədik, öz fəaliyyətindən, müəllimlərindən, muğamdan, ifadan, canlı ifalarından. Balaca bir şey nəsə ifa edə bilərsən mi? Muğamla danışdıq, muğam ifa edim. Bəli. Bir parça da olsa muğam ifa edim. Nə gözəl olar. Yaraman aman aman ya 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 aman ay. Yaraman aman aman ya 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 rabe yar ya yar. Ey güzərə canan yenə varmay gülzay yar məyar yar yay gülzar cahanda edəmən səndən əlavə hər günün gülşənin öz sevdiyi dildar gözəl deyər can Çox mahir idi gözlərin əvvəl Ol fitnəli gözlərdə yaşa Tər yenə varməm Bülbüllər mən tək gətirən Surət həməndə Ay dad, ay dad Bülbüllər mən tək gətirən Surət həməndə
onlar məlahətli gözəllər yenə var mı ya yaman cara yaman ah yaman Sabri ifadə müşahisiz idi deyə həm də Bəlkə bir dənə xalq mahnısı ya da ritmik bir ifadə edəsən sonda Olur Ey günüm bahar gəlir açıq çiçəklər Ey günüm bahar gəlir açıq çiçəklər Gözlərim yollardadır gəl gəl ey gözəl yar Sevən qəlbim dardadır gəl gəl ey gözəl Gözlərim yollardadır gəl gəl ey gözəl yar Sevən qəlbim dardadır gəl gəl ey gözəl Təşəkkürlər. Təşəkkür edirəm, minnətdaram. Ses və qüvvət. Çox sağ ol, təşəkkür edirəm. İndi yeni mahnı nə vaxt çıxır? Açığı yeni mahnı demək istəmirəm. Öncədən demək bir növ mənim düşünürəm. Amma əsas odda hazırlayırsın. Var, var. Milli mahnımız da var. Yəni, keçmişə, çox bir dərin keçmişə getdim, çıxdım. Oradan bir gözəl musiqimiz var, mahnımız var. Günkü gündə yaxşı elə heç kimin ağına gəlmək, özüm tapmışam. İnşallah o işi uzun görəcək. Sonra iki dənə Bəstəkarlardan bəstən var. Var proyektlərimiz, inşallah zaman keçdiyicə hər birini canlandıracaq. İnşallah, inşallah, ümid edirəm. Çünki həqiqətən də siz işləməlisiniz. Siz işləməlisiniz, yeni nəsə etməlisiniz ki, hərdən deyirlər ki, bax, görsən necə istedadlıdırlar, gənclə, istedadla dəvət eləmirsiniz. Mən deyirəm, onların əlində bir material olsun, bir repertuar olsun ki, o repertuarla dəvət edək. İstedadlısan, xoş gəlmirsən. Mən də istedadlıyam, nə olsun? Sən istedadlı, mən istedadlı. Bir-birimizin üzünə baxaq. Bir əldə repertuar olmalıdır, bir əldə nəsə iş olmalıdır. Sən hansısa bir hərəkət eləməlisən ki, mən dəvət elədim. Sonra digər bir proqram, sonra digər bir kanalın proqramı ki, sizin əlinizdən tuta bilsin. Yəni, buna hazır olmaq lazımdır. Hər an. Razıyam sizə fikirəm. Hər an. Bəli. Aydan xanım. Söylədiniz ki, siz də artıq ifa eləməyə başlayırsınız. Əslində, mən Bülbül adına orta etsəs musiki məktəbi oxuyanda həm vakala getmişəm, həm muğama getmişəm. Düzdür, muğamdan qətiyyəli anlayışım yoxdur, amma getmişəm. Muğamda hətta estrada mahnıları oxumuşam, çünki Əlbaba müəllimin, Mələk xanımın tələbəsi olmuşam. Onlar anlayırdılar ki, mən və muğam tam fərqli bir şeylərdir. Ona görə sadəcə örgənmək üçün qulağım örgəşsin o muğama, amma İmtihan belə verəndə mən estraddan verirdim imtihanı. Aha, ifa etmişsiniz yəni orada. Əlbəttə ki, vakala da getmişəm. Bəlkə burada bir imtihan vaxtlarınızı xatırlayaq. Yox, yadındadır ki, mahnılarına oxuyurdular. Amma bugün bizim efir üçün mahnı hazırlamışsınız, elə deyilmi ifa? Bəli, yeni mahnıda sırf özümə yazılı bu mahnı. Namik müəllim, təşəkkürlər. Klipdə çəkilib, yay abu havalı bir mahnıdır. Təqdim olunur mu klip? Hələ yox. Hələ yox. Eksklusiv yəqin bizdə olacaq. Olacaq inşallah, bəlim. Həm də yay abu havalı bir klipdir və Rusiyada yazılıb o klip. Rusiyada, bəli. Tamam, birazdan onu da təqdim eləyərik. Rusiyada yazılıb. Yox, İlxan bəyindən onda xəbəri yox idi. Dedim, bəlkə artıq oradan başlamışsınız, üzbəri gəlirsiniz. Yox, yox. Eyb yox. İnşallah o da olar. İnşallah. İnşallah. Və daha çox sükan arxasında oturanda hansı mahnıları dinləyirsiniz? Məsələn, mən şəxsən sükan arxasında olanda daha çox kompozisiyalar sevirəm. Mahnı sözlə də olmasın. İnstrumental ifalar. İnstrumental ifalar olsun. Kompozisiyalar olsun. Açılır yola var. Bəlkə bir əhvalın... O, gedəcəyimiz yoldan çox şey asılıdır. Yəni, elə yol var ki, orada sürətli yolda ona uyğun bir musiqi qoyursan ki, o... Daha da sürətli gedəcək. Daha da sürətli gedəcək. Yəni, o havanı saxlayasan da. Probkada darıxmamaq üçün... Tıxaclarda. Tıxaclarda. Darıxmamaq üçün biraz daha şən bir mahnılar olmalıdır ki, sənin ruhu... Yeniləsin. Başıb aldatsın ki, sən əsəbləşməyəsən. Hə, əsəbləşməyəsən, özümə aldatasan yəni. Və eyni, ilk təlimdə ilk sizin tələbələrinizə verdiyiniz tövsiyə hansı olur? O qızıl bir, deyilər, qanun olur. O qızıl qanun sizin üçün hansıdır?
Zolağımızı düzgün bilək, güzgülərimizdən mütləq istifadə edək. Zolağı görən, yəni önü təmiz görə bilir və güzgüləri işləyən arxa tərəfi görə bilir. Bunu mütləqdir bunlara riayət etmək. Bunları eyni anda idarə etmək çox önəmlidir. Yəni, əsas önəmli olan odur. Ən çox, məsələn, sürücülər arasında yəqin ki, müşahidə edirsiniz də və elə tələbələrin arasında da ola bilər bu. Hansı yol hərəkəti qaydalarına səhv belə riayət olunmur? Ki, hər dəfə görürsünüz, deyirsiniz, bax, yenə də eləmədilər bunu. Dairəvi yollara girəndə orada biraz zolaq itirmələr çox olur və orada hadisələr çox olur. Yol vermə. Hə, orada zolaqlarını, siz nə tərdir, məsələn, geri mi dönəcək, hansı zolağı tutsun bəli. Və yaxud da dönüb gedib hansı çıxışda... Hətta sağ zolağı tutub sol tərəfə, bəli, orada biraz, gözləməli olursan bəli, burada ki, gəlsin, keçsin, gəlir, sıxır, soldakini sıxırlar və yaxud da belə yəni dairəvi olan yollarda, pereval deyək və yaxud da belə yəni döngə aval. Belə deyim, 2 zolaqdan 3-4 zolaqdan 2 zolaqlı bir yola girirsən, orada sıxlaşma gedir və həmin yerlərdə problemlər çox görünür. Aydındır. Hər kəslə danışdıq, amma Təxminə xanımla danışmadım. Artıq işimiz biraz yekunlaşır demək olar ki. Aha. Bu hazır olandı. Hazır olandı, sancaqları yapışdıracaq, bir də kənarlarını tikəcək. Aha, bu isə bizim gördüyümüz... Ha, tamam, deyil ki. Hələ tam deyil, amma bircə baxa bilərsiniz budur. Hazırı da ki, gördüyünüz kimi bu olacaq Təxminə xanımın əlində. Amma hal-hazırda demək olar ki, işin 90% artıq görülübdür. Sadəcə olaraq bunun kənarları qalır. İstikliyini yapışdıracaq, sancaqları, sonra kənarları. Amma demək olar ki, işin 90% də elə tikmədir. Bəli, baxın. 90% hazır. 90% tikmədir. Və yalnız onun kənarları və bir də arxası... Kənarları da tikmədir, sadəcə olaraq bu keçənin altında bir dənə də kağız olur. O kağız yapışdırılıb, sancaqlar da tikilir. Sancaqlar da buradadır. Tikilir və kənarları da yenə də tikilir. Hər biri tikilir. Aha. 1% kleyin istifadə olunur. Gələri tamam. 99% dikmədi. Təşəkkür tamam. edirəm. Buyur. Təşəkkürlər və biz Rəsul bəylə ayrılırıq bu proqramlıq. Təşəkkürlər bizimlə bərabər olduğunuz üçün. Uğurlar arzu edirik yeni fəaliyyətinizdə, yeni mahnılarınızda. İnşallah ki, təqdim edərsə o vaxt yenidən sizi qonaq edərik. Yeni mahnıda İnşallah. Səni gözləyəcəm. Mütləq, elə birinci saatıb sonra gələcəm bura. Bəli. İnşallah, oldu, çox sağ olun. Sağ olun, təşəkkür edirəm, çox sağ olun. İnşallah ki, sizə uğurlar. Səs yazanda studiyanızı daha dəqiq seçin. Yadırsınız, eləmə, Biz fast foodlardan danışdıq və onun o yağlarından, o sonra onun içərisində olan qatqılardan. Amma bugün məsələn piştaxtalarda da elə ərzaqlar var ki, onlar da əslində piştaxtalardan yığışdırılmalıdır. Ən çox da bəzi belə deyə dırnaqarası sahibkarlar var ki, ya market sahibkarlardır, ya sadəcə mağaza sahibkarlardır ki, vaxtı ötmüş bir məhsulların üzünü silib, yeni ora, yəni müddət olan yerə yeni kağızlar yapışdırırlar. Və bununla da daha çox zərər vurmuş olurlar. İndi onlar malı satılsın deyə edirlər, amma sağlamlığımıza böyük zərbə vururlar. Onu necə ayırd eləmək olar? Bu daha çox süd məhsullarında olur, yağlarda olur. Onları necə ayırd eləyək? Nədən baxsın, məsələn, tamaşaçı baxır da, nədən onu fərqləndirsin ki, bu doğrudan da bunun vaxtı keçibdir və yaxud da ki, aldanmasınlar? Bəzən bu məhsulların üzərində istehsal edildiyi zaman üzərində olan etiketlər bəzən silinmir, bəzən silinir. O silinməyən etiketlərə aldanmamaq lazımdır və görünüşünə. Məsələn, süd məhsullarında, yəni şor olsun, qablara baxdığınızda orada küflərdir, yəni belə tort kimi
şeyler olur böyle, bulanıklar olur. Onu görəndə onu almayıp vermek lazımdır orada mağazada işleyen işçilere. Bunu raftan kaldırmasını tələb etməlisiniz. Mesela ben bir şey bilirim ki, indi bunu yəqin ki tamaşaçılarımızın çoxusu bilir. Bəziləri bilir və bunu edir. Məsələn, hər bir, məsələn, burada nəsə varsa, elə deyilmi, öndə olanlar daha çox artıq müddəti keçmiş və yaxud nələrsə olur. Məsələn, gedib ən arxada olanını götürürəm. Olanını götürürəm. Bunu bizim bir qonağımız da var idi bir müddət bundan öncə. O da elə dedi. Məsələn, mən də öndə olan, biraz yəni, əgər içimə bir, belə deyək, qurt düşürsə ki, burada nəsə ola bilər, köhnə məhsul ola bilər. O zaman ya arxadan götürürəm ki, öndə daha tez satıla biləcək məhsul qoyulur. Nəinki arxada? Bəzən bu məhsulların, qabaqda olan məhsulların son istifadə edilmə tarixi təbii ki, keçir ya da yaxınlaşır. Yəni, o qabaqda qoyulub arxadakı yəni, vaxt uzundur deyə bir şey yoxdur. Yenə də üstünə baxmaq lazımdır. Yox, baxalım. Baxmaq, yəni, baxıb şey demək lazımdır, yəni, görünüşünə, bəzən şokoladlarda belə əziy olur, bəzən yapısı, yəni, şəkli xarab olur, pozulmuş olur. Ona görə yəni, qabaqda ya da arxadan fərq etmir. Aldığı zaman, məhsul aldığı zaman onun üzərinə istehsal tarixini, istehsala buraxılan tarixindən və bitiş tarixinə diqqət etmək lazımdır. Və bir də mən tamaşaçılarımıza bir daha demək istəyirəm. Demək olar ki, hər proqramımızda biz qida mütəxəssislərini dəvət edirik və kimsə bizi eşitməyibsə, dinləməyibsə, mən onlara bir daha xatırlatmaq istəyirəm. Bu dondurmalarla əlaqədardır. Baxmayaraq ki, reydlər keçirilmiş və bir çox dondurmaları, yəni markaları belə deyək, rəflərdən götürüblər. Amma yenə də olsun, yenə də ehtiyatlı olmaq lazımdır. Və bunu da daha çox nədən bilirik? Əgər dondurma qalıb, indi biz soyuducun ağzını açırlar, götürürlər, bir müddət qalır, məsələn, soyuducun ağzını bağlamırlar, əriyir və yenidən donur. Və o həmin vaxtda artıq onun bir keyfiyyəti də ölür, içərisində hansısa bir başqa belə deyək də, problemlər yaşanır ki, onu həmən yedikdən sonra biz hiss eləmirik. Hansısa zaman-zaman artıq mədədə və yaxud da ki, bağırsaqda bir problemlər yaşanır ki, bunun kökü həmin o dondurmanın içərisində, yəni o süddən və yaxud da ki, digər məhsuldan irəli gəlir. Və bunun üçün də ən gözəl, belə deyək, sizin diqqətinizi nəyə mən yönətmək istəyirəm? Məsələn, əgər dondurmanı götürdünüzsə, üzərindəki yazı, məsələn, hansısa bir olur da yazı olur ki, burada yazılır ki, ayın tarixi nə vaxta, nə vaxta qədərdir, deyilmi? Həmin tarix o biraz pozulubsa, ya yayılıbsa, demək artıq o bir dəfə əriyib, yenidən dondurulub. Təkcə yazı yox. Ümumiyyətlə, dondurmaları alanda baxın, əlinizlə yoxlayın. Çünki paketin içində olur, rəngli paketlərin içində və bəzən siz onu bilməyə bilirsiniz. Amma toxunanda bilmək olur. Yəni, əzilibsə, forması itibsə, əriyibsə, bilin ki, artıq bu bir qədər vaxtı keçmiş. Müəyyən Sayqa xanım söylədiyi kimi dondurucularda çıxarılmış, sonra yenidən dondurucuya qoyulmuş, artıq öz keyfiyyətini itirmiş olan dondurmalardır. Ona görə çalışın ki, forması itirməmiş, şax qalan, düzgün formada öz istehsal formasını saxlamış dondurmalardan alıb istifadə edin və məncə daha çox o qablarda, plastik qablarda olan dondurmalardan, çəkinlə olanlardan istifadə olunsa daha faydalı olar, nəinki o tək-tək satılanlar. Çünki onlar çox vaxt elə əzilmiş, büzülmüş olur. Çünki yaydır, istər-istəməz az yaşlılar da, elə böyüklər də dondurma sevirlər. Ona görə də daha ehtiyatlı olmaq bu əlbəttə ki, sizin sağlamlığınız üçündür. Doğru mu dedim? Düzdür. Əlavə ola bilər. Əlavə ola bilər, amma mən dondurmanın düzdür, süddən əlavə olunur, kremadan əldə olunur. Amma dondurmanın içində şəkər olur. Bilmirsiniz, o şəkər kimyəvi şəkərdir. Bəzən kimyəvi şəkərlər qataraq da istehsal edə bilirlər bunu. Və insan orqanizmasında çox dondurma yediyimiz zaman, dediyim kimi, orada qaraciyərdə yağlanmalar, pilənmələr ortaya çıxır. Dondurma yemək lazımdır, amma miqdar. Çox yemək də sağlamlığı cəhətdən ziyandır. Çox nəyə deyilir, az nəyə deyilir? Yəni, elə bil ki, bəzi insanlar hər gün iki dənə dondurma yeyir.
3 tane dondurma yiyelim mesela çevremizde çoktu da yani gün ərzində 3 tane dondurma yiyelim. Mesela bu zərərlidir yani gün ərzində 3 tane dondurma yememek lazım. Çünkü həddən artıq şəkər qəbul etmişsiniz. Kalori orada kalori çok olur ve siz onu eforu yani kaçaraktan ya da idman etten atabilirsin ama indi insanlar onu etmir. 3 tane 4 tane her gün istehlak edirlər yani. Ha anladım anladım. Olabilir yani. Bəs kokteyller necə? Kokteyller bir deyim. Məsəl üçün sütlə evdə şəkər qatmadığım müddətcə. Məsələn bal qata bilərik. Yəni normal bildiğimiz bal yani. Qatıb evdə kokteyl edə bilərik. Yəni kokteyl içə bilərik. Çox da zərərli deyil yani. Çünki az indirgən maddələri var. Yəni baldır, sütdür, yumurtadır. Daha çox insan fiziologiyasına xeyirli olan qidalar qatdığımızda zərəri yoxdur. Humay xanım, mən fikir verdim. Siz ümumiyyətlə deyəsən qidalanmanıza önəm verən, fikir verən bir insansınız. Mikrofonu götürün zəhmət olmasa. Daha çox nələrə diqqət edirsiniz bu ərzaqlarda? Məsəl üçün, mən qazlı su, qazlı, tərkibində qaz olan heç bir şey içmirəm. Heç sevmirəm. Yəni, saf su içirsiniz? Saf su içirəm. Təbii şirə ola bilər. Ama gazlı hiç ne yani ister fantaz yani ad tutmayak diyesen yani hiçbir birini içmiyorum. O katkı falan olduğuna kimi göre yoksa? Ümumiyyətlə o katkılı rengi gazlı sulara var şey böyle şeyim Mesela ben siz ne kadar eminsiniz ki o saf su deyilleri falan bulak falan çeşme sular onlar ne derecede Həqiqətən saf sudur, Ən azından ondan yaxşı olacağına əminəm də, yəni böyle düşünərək belə yanaşıram. Ən azından ondan yaxşı olar. Yəni çaydır, sudur, şirə, yəni təbii şirələr ola bilər, içə bilərəm. Amma ən çox suya üstünü verirəm, boş suya. Çay, su. Əslində çay dediyimiz zaman qara çay deyil, yaşıl çay nəzərdə tuturuq. İndi biz dedə babadan onu içməsək o qədər ki, bir şey ki, ömür boyu qəbul eləmişsiniz, onu kəsməyin özünün də ziyanı var. Bəli. Bəli. Amma onun yerinə, məsələn, tolerə edə biləcəyiniz, dediyim kimi, yaşıl çay içə bilərsiniz. Bu artıq yaşıl çay çox içmək olmaz. Onun yerini verməz, amma yaşıl çay 3 gün başa, 3 gün ərzində siz konkret qara çayı qoysunuz, yoxlamışam çünki. Baş ağrı verə bilir, biraz dəyişikliyi olduğuna görə 3 gündən sonra öyrəşirsiniz. İnsan fiziologiyasını yani, dəyişə bilir. Yəni bizdə bir neçə nəfər yoxladıq, hamımızda belə bir şey oldu. Yəni biraz narahatçılıq 3 gün ərzində. Məsələn, qan azlığı olan insanlar yaşıl çay içə bilməzdir. Bəli, çünki leykoz xəstə olan insanlar yaşıl çay içə bilməz. Bəli. Kofe də içə bilməz. Bəli. Saf suyun nə dərəcədə saf olduğuna necə əmin ola bilirik? Satışda olan yani su markaların arkasında pH'lar yazılır. O pH'lara dikkat etmek lazımdır. Bir de içtiğimiz zaman elbette ki daha doğrusu Alman sertliği deyilen bir sular var. Bizim hal-hazırda istehlak ettiğimiz Alman sertliğinde olan sulardır. Yani pH orada önemlidir. pH 7 yani 7'nin üstü ya da 7'nin altı onslu olmur. Yani o pH'lara dikkat etmek lazımdır. Yani de indi tutalım, ben bilmirəm. Sertlik dərəcəsi. Sertlik dərəcəsinə görə. Nə çox yumuşaq olmamalıdır Bəli. Su. Nə də çox sert, nə də çox sert olmamalıdır. Adətən mən ötən gün bir video izləmişdim. Orada söylüyordu ki, yəni yüzə kimi əgər sertlik varsa onu içmək olar. Ən ideal təbii ki hesab olunur 30-50 arası sertliyi olan sular orada içmək üçün. Orada yazılmır, xeyir. Yazılmır. Onu ölçürsən. Bəs onda necə hiss eləsin ki, bu 80-də 50-dir? Onu laboratoriya şəraitlərində ancaq yoxlaya bilərsiniz. Yox. Belə istehlakçı olaraq gidib ona baxa bilmərsiniz yəni ki, onun sərtliyi, pH neçədir. İndi hamımız yəni internetdə, YouTube-da var zaten ölçüblər. Siz izləyib hansı markanın neçə yumşaqlığı olduğunu öyrənə bilərsiniz. Elə isə olan şey qabların içində olar mı? O da başqa bir tema. Bəli, bəli. Normal sinkin bir insan onu ölçüb və tamaşaçılara, alıcılara bildirir ki, bəs bunda belədir. Dərsdə keçəndə elə bir dildə istəyirəm ki, məsəl üçün, hamı sizin
terminlerden başa düşmür diye ona göre sual hem verdim. Hem de ki biz nece istenilen bir anladım seni. Hem de bir şey vardı, istenilen bir formada plastik kablarda olan sulardan biraz uzak olmak lazımdı. Suyu bile içen de şişe kablardan. Biraz ondan eybi yok, biraz baha olacak ama sen bilirsen ki bu şişe kaptı da bunun belediye zararı sağlamlık cihazın belli. Sizden bir növbəti bir ifan dinleyelim mi? Dinleyelim hem de izleyelim. Çünkü biz dinleyelim izleyelim. Bir performans gelir. Buyurun. Bu yeni mahnımızdı. Geldi müğənni bəstəkar. Roman İsrafilovdan mənə hədiyyədir. Qurbanı rəqsidir. Xeyirli uğurlu olsun. Çok sağ olun. Buna klipi çekmişsiniz mi? Bəli, buna klip çekdim. İnşallah Aydanlanda. Aydanlanda mı çekmemişsiniz? Aydanlanda bu yer. İnşallah Aydanlanda yaxınlarda yeniliklər olacaq. Allah koysa çəkilişlerimiz gəlir. Və sonunda da istəyərdim 2 iyul Azərbaycan bütün polislərini təbrik edirəm. İndi bu mahnı onlara həsr edirsən. Bəli, bu mahnıda ilə bütün polislərimizsin. Buyur. Buyurun. Thank you.
Mən bildiyim qədərilə sizin sənin planların daha geniş idi də, həm Azərbaycanda, həm Moskvada daha çox toyları əldə eləmək və daha çox konsertlərdə iştirak eləmək. Artıq hansısa bir, məsələn, mən bildiyim qədərilə Aydanla artıq repertuarınızı hazırlayırsınız. Birincə duetlər, eyni zamanda ayrı-ayrı ifalar. Repertuarınızı hazırlayırsınız da bu il hansısa konsertlərə çıxma ehtimalınız var mı? Konsert eləmə ehtimalınız var mı? Özümüzün solo konserti yana, yoxsa necə? Bəl, hələm tezdir məncə. Yox, hələm tez. Hələm tez. 10 gündür başlamışıq, bismillah eləmişik. Bəli, yox, tez olar. Amma belə şov programlarda təbii ki. Tez olar. Sən deyirsən, yoxsa o da deyir, tez olar. Tezdir də hələm də o deyir. Tez olar da, yəni hələ tezdir bizim üçün. Nə zamana, məsələn, bir il, iki ildən sonra? İnşallah Allah qoysa, onu zaman göstərə, Saqa xanım. Onda indiki fəaliyyətiniz hansı istiqamətdədir? Həm klip çəkilişləri, həm şov proqramlar, həm toylar, həm efirlər. Bu sahə, hansı sahə? Başqa sahə var Azərbaycanda. Bizim işimiz budur ancaq. Yəni, konsert... 10 gün olar da, aydan, belə olar da. Belə olar da. Yəni, bir yerdə bizim danışığımız, şükürlər olsun ki, rayona da toylar gəlibdir, rayondan da toylar götürürük, Bakıda da işlərimiz var. Amma bir yerdə ilk efirimizdir. İlk efirinizdə. 10 gündür də hələm ona görə bəli. Ay, sənə yaxan. Demək, qismət yenə də mənə imiş də. Bəli, bəli. Elə deyilmi? Belə əlim də yüngül deyə mənim. Çəkim ağırdı, əlim yüngül. Bu da özü bəlkə bir xoşbəxtlikdir. Düşərli olsun. Çox teşəkkür. Çox sağ olun, sizə çox sağ olun, dəvətinizə görə. Təşəkkür edirəm. İndi zaten İlxan kişi xeylağıdır, uzun illərdir. Rusiyada, toylarda, yəni onun da hansı məqamları var, amma kişi daha dözümlüdür. Amma qadınlar isə daha kövrəkdilər, daha belə deyək də zərifdilər. Ona görə sizin onunla birlikdə yollarınıza baxanda sizin əziyyətiniz daha çoxdur. Ümumiyyətlə, xanımların, ən çox da səhnədə olan xanımların həqiqətən də əziyyəti daha çoxdur. Allah əziyyətinizi əlinizdə qoymasın. Ya duet şəkilində, ya tək, fərq eləmir. Yəni, İlxan olsa da, olmasa da, əsas odur ki, olur Həsanın İlxan izinə var. İlxan, həqiqətən, xətiri çox istəyirəm. Çox sağ olun, Allah sizi istəsin. Sağ olun, Allah mən istəyir. Allah hamımızı istəyir. Mən həmişə deyirəm ki, kim mən istəyirsə, Allah da onu istəsin. Allah hamımızı sevir. Bəli. Biz onların bəndələriyik. Amma bu demək deyil ki, biz qidalarımızı... Amma mən də sizin xətrinizi çox istəyirəm, yəni bunu siz də biləsiniz. Demədin, gecikdin. Amma bu demək deyil ki, biz qidalarımıza kim verməməliyik. Biz qidamıza, mən bu günləri daha çox yönəlmişəm qida ilə avto təlimlərə. Yenə mən qidanın üzərinə gəlmək istəyirəm. Baxın, biz bir çox qidalardan danışdıq. Amma çox təəssüflər olsun ki, bugün bir çox restoranlarda belə, bir də görsən, elə yerə gedirsən, yemək sifariş verirsən, o yeməkdə də problem olur. O nədən olur? Alınan mallardan mı, saxlamasından mı, yoxsa hazırlama qaydası düzgün olmadığı da? Birincisi, xam maddə önəmlidir. Hansı qidalar istifadə edirlər. İkincisi, yemək pişirdikdən sonra bəzən bazarlarda, restoranlarda yemək buxar altında qalır. Və o buxar altında qaldığında, məsəl üçün, saya biləcəyim, fərməşildir, qreçqadır, düyüdür. Yəni, bu qidalar pişdikdən sonra tez satışa buraxılıb bitirilməlidir. Çünki qaldığı müddətcə orada qoxuşmalar ortaya çıxır, yapışqanlıq ortaya çıxır və siz onu yediyi zaman bəzən insan fiziologiyasında zəhərlənmələr ortaya gəlir, bəzən də mədə ağrıları isəl olur, istəməz özünü narahat hiss edirsən. Orada pişirilmə və hansı qidalar istifadə olunur? Bəzən ət məhsullarında bayat olur, bəzən xəstəlikli heyvanlar istifadə olunur və bunu siz aşkar edə bilmirsiniz. Hər hansı bir orada hadisə baş verdiyi zaman o anda ortaya çıxada bilərik. Yəni analizlə,
qidaları nümunə apararaqdan ancaq ortaya elə təsbit edə bilərik. Bu, məsələn, siz qeyd edirsiniz ki, spagetti filan bu yeməklərdə daha, məsələn, daha çox özün qabarıq verir. Yemək sənin qarşına gəldi. Sən nəyə diqqət yetirməlisən ki, biləsən ki, bu boyatdır, yoxsa indi hazırlanıb və sağlam yeməkdir? Sağlam yeməkdir, yəni onun keyfiyyətinə görə deyirəm, ha? Qabağıza gəldiyi zaman, əgər xarabdırsa, onu orada hiss edə bilirsiniz. Qoxu? Qoxudan. Birbaşa qoxu vurur. Məsələn, dönər xarab olduğunda dadını hiss edirsiniz. Dönərin yanında da mayonez də bəzən xarab olur. Yer sonu heç zaman çox deyil yəni. 1-2 saatdə başlayırsan, uca mədə ağrısı, özünü narahat hiss edirsən. O gecdir, amma o anda, o anda ortaya çıxa bilmirsən. Sən onda ancaq birdən bilirsən, bəli, təcili yardım dərin ortaya çıxa bilmirsən. Amma bəzi bazarlarda getdiyimiz zaman ilk yəni dönər rolusuna baxdığımız zaman az qaldıma oradan dönər almaq doğru deyil. Çünki axırlardır oraya. Bəli, elə dönərin özü də fast food-dur. Çalışın ki, yəni məcbur qalmadıqca ümumiyyətlə istifadə eləməyəsiniz. Çünki onda hazırlama qaydası və s. çox zərərlidir bilirsiniz ki, qalsa bişir və s. Humay xanım, baxın, adətən təlimçilər təlim keçəndə, yəni ilk dəfə avtomobili sürməyə başlayan şəxslərə öyrədəndə, daha seyrək yollarda, boş ərazilərdə sükanı tutmağı, idarə eləməyi və s. öyrədirlər manevr etməyi. Amma axı, insan tək artıq oturub maşını sürməyə başlayanda öyrəndikdən sonra Bakı şəhəri kimi dar küçələri olan, sıx avtomobil yolları olan, tıxaclı, bəli, enişli, yoxuşlu yollarının küçələrinə daxil olmalı olursan müəyyən bir məsafəni qət etmək üçün. Bəs onda, yəni, boş yolda, qəşəng, hər şey öyrəndim, dayanmaq, durmaq, çıxanda, amma girdin şəhərin ortasına və indi gəl baş çıxart. İndi mən onu izah edirsiniz. O vaxt nə inirəm? Çünki mən işi elə görmürəm. Mənim, mən tələbənin zətən birinci dərs, kim ki mənə deyir, mən qorxuram, qorxum Humayla getdi deyənlər, bilirlər ki, ilk dərsdə qorxunu yenməyə çalışırıq və bunu biz şəhərdə edirik. Biz seyrə yaraziyə getmirik, yəni. Bu sözü görə mən öldürmə soruyor. Amma ki, yəni biz, təbii ki, oturan kimi sürdürmürəm mən heç bir tələbəyə də izah edirəm və müəyyən məşq var, onu elətdirirəm, yola çıxıram. Hər hansı, yəni mənim öz metodum deyim, nə deyim, məşq elətdirib, sonra yola çıxıram və yola çıxanda da artıq mən şəhərə çıxıram. Mənə zəyi vuranda deyəndə ki, məni qorxuram, çox qorxuram, boş əraziyə götür, deyirəm, məsuliyyət mənimdir. İstəyirsən gəl, istəyirsən gəlmə, mən boş əraziyə heç kimi ilk dərsdən aparmıram. Çünki məqsədim zatən o qorxunu yenməkdir. Bu, belə deyim də, var dənizdə üzmək var, göldə üzmək var, baseyndə üzmək var, var okeanda. Bakı okeandır, sözün əsr mənasında. Yəni, orada maşın sürən dünyanın hər yerində çox rahatlıqla maşın sürür. Həqiqətən çox rahat idarə edir. Yəni, sürür demirəm, mən öz tələbələrimə də deyirəm, idarə etməni örgənin, sürməni hər kəs sürür. Bəli. Bir də ən böyük problem bu maşın sürməklə bağlı, əslində sürməklə, həm də sürməklə bağlıdır, o da parking məsələsidir. Park etməni çox adam çox gec öyrənə bilir. Xüsusən də xanımlar. Bir şey deyim, park əslində, Bakıda maşın sürməklə park etməyi müqayisə eləsək, park etmək çox asandır. Yəni, həqiqətən, orada ölçü var, konkret ölçü var. Ölçünü bildinsə, orada park etməmək kimi bir şansın yoxdur. Bilmirlərdə söhbət ondan gedir. Söhbət ondan gedir, yəni, örgədən örgətsin yəni. Yəni, siz öyrətdiyiniz şəxslər %100 rahatlıqla parking edirlər. Eləməlidir. Örgənibsə, eləməlidir. Yəni, örgənibsə, əgər, eləməlidir. Çünki orada konkret ölçü mən deyirəm. O, praktik şəkildədir mi, yoxsa belə başa salsaz da öyrənə biləcəklər? Praktik şəkildə olacaq. Mütləq göstərməlidir. Mən elə gəlir ki, öyrənmək, bəli, lazımdır. Amma hərdən bir də görürsən ki, təlimdə belə bir şey var. Təlim oturur xanım, öyrənir və siz də təlimçi olaraq buradasınız. Sizin də tormuz filan burada var. Təkcə tormuz. Və o düşüb öz avtomobilinə həmən sürməyə ehtiyatlanır. Ona da bir açıqlama verir. Çünki o örgəşir ki, örgənir axı, artıq örgəşib ki, birdən etmərəm, yanımda var da tormuz verəcək. Mən
Demək olar ki, böyük əksəriyyət tələbələrimi öz maşınla... Mənə deyirlər, mənim maşınımla mənə dərs keçərsən, sualını mənə verirlər. Mənim maşınımla mı keçərsən? Mən heç kimi maşınımda dərs öyrətmirəm. Hmm. Amma öz maşınımda öyrədib, onun maşınına öyrəşdirməyə söz verirəm. Əla, təşəkkür edirəm və bizə operatorumuz çəksin. Beləliklə, bizim gördüyünüz kimi artıq hazırdır, bu onun arxasıdır. Və bu da onun özüdür. Bu da mənim hədiyyəmdir, yaşıl. Sevdiyim rəng yaşıl. Bu isə indi hazırladı. Aa, və təşəkkürümüzü bildiririk. Çox sağ olun. Təşəkkürümüzü bildiririk, bunu mən buradan belə qoyum. Təşəkkür edirəm əzizim. Gəldiyinə görə, bu gözəllikləri bizə bəxş elədiyinə görə və tamaşaçılarımıza da nəyi necə, nədən başlaya bilərsiniz deyə etdiyinə görə. Çünki burada əl işi var, göz nuru var, burada incəlik var, burada fantaziya var. Nəyə görə də olmasın. Təşəkkür edirəm və yenə də qarşıdakı proqramlarımızda səni gözləyəcəm. Sizin hər birinizə təşəkkür etmək istəyirəm. Nə yaxşı ki varsın, nə yaxşı ki... Buyur, buyur rəzim. Sayqa xanım, mən əsasən sizə təşəkkür edirəm. Belə deyim də, hal-hazırda qidaya toxunursunuz. Yəni, insanlar ona müraciət edir, o qidalara. Siz onları onlardan çox... Mən həqiqətən onları düşünürəm. Çünki, ona görə siz təşəkkür edirəm. Hər bir mən vətəndaşımı sağlam görmək istəyirəm. O xəstəlik nədir mən keçirtmişəm. Və ona görə də heç keçirtmədən öncə də var idi. Amma indi daha artıq onun üzərinə gedirəm ki, hər kəs sağlam olsun. Hər kəsi sağlam görmək istəyirəm. Hər kəsi xoşbəxt görmək istəyirəm. Ona görə də hər proqramın sonunda demək istəyirəm ki, bu səmimidir. Demək istəyirəm ki, mən sizi çox sevirəm. Bax, beləcə, əziz tamaşaçılar, bugünkü efirimiz də yekunlaşmaq üzrədir. Təşəkkür edirik ki, bizimlə bərabər idiniz. Səhər saat 7-dən ona dək sizinlə bərabəri bizi izləməyə davam edin. Müxtəlif qonaqlarla sizin görüşünüzə gəlmək üçün həyəcanlıyıq. Odur ki, siz də bizimlə görüş üçün həyəcanlanın. Səhər tez durun, 7 olan... 7 yox, hələ 7-yə qalmışdan açın televizoru ki, bizim o xeyirli sabahlar deyə başlayan o cümləmizi mütləq şəkildə eşidəsiniz və o sözlərdən enerji alasınız. Çox sağ olun ki, bizimlə bərabər idiniz və başqa deyiləcə bir şey yoxdur. Bütün sabahlarınız xeyirlərə açılsın deyib, günü sizə təhvil verir və sonda Aydan xanımın ifası, o nəhayət, o deyirdi, ki, oxuyacaq, indi həm oxuyacaq. Baxaq görək necə oxuyacaq, görüşmək ümidi ilə. Hələ aldı deyik. Mikrofonu.